Başlayaq. Okay, deməli, başlayaq. İndi nə deyirəm? Bu günləri deməli öyrənəcəyimiz əsas mövzu nədir? Java onu deyək. Öyrənəcəyimiz mövzuyu brauzerin informasiyalarına, məsələn, brauzerin dilinə, də, versiyası nəcisə, neymi nəcisə və eyni zamanda bu brauzerdə Java-nın Java tool-larının enable olub, disable olması, application-ın neymi Bunları öyrənəcəyə əsas istiqamətimiz. Məsələn, biz bir sayta giririk, tutaq ki, deyir ki, JavaScript bağlıdır. Bunu aktiv eləyin. Belə bir şeyi görməsən də yəqin ki, və yaxud da görürsən, sayt sənin brauzerinin dili və görə, məsələn, rus saytına girirsən, sənə Google-a girirsən, sənə türkçə təqdim edir və yaxud da ingilis sə təqdim edir və yaxud da rus sə təqdim edir. Və yaxud elə saytlarda indi Google böyük sistemdir. Google səni bir neçə yerdən tanıyır əslində amma məsələsə elə saytlar var, girirsən, baxırsan ki, bu heç nədir, amma sənə dili avtomatik olaraq təyin eləyir ki, bu hansı dildən istifadə edir və saytın dilini avtomatik o dilə yönəldir. Bildin necə? Bu Bəli. kimi əməliyyatlar necə aparılır onu görəcək. DOM elementlərinə biz birlikdə JavaScriptin artıq HTML-la DOM elementlərini öyrənəcəyik. DOM elementlərinə necə çatmaq olar, bunu görəcək. DOM elementləri üzərində əməliyyatlar, filan bunları öyrənəcək. Sonra Növbəti əmə, belə dərsimiz olacaq. String ifadələr və stringlər üzərində əməliyyatlar, məsələn, stringi kəsmək, string üzərində axtarış eləmək, dəyişmək filan. <coughs> sonra tricat blokları, bloklar sonra süni xətaların yaradılması filan bunları öyrənəcəyik və ECMAScript ilə ECMAScript 6 arasında, ECMAScript 5 ilə ECMAScript 6 arasında, yəni ənənəvi JavaScript ilə müasir JavaScript arasındakı fərqlər və bir növdə müasir JavaScriptə girişi verəcəyik artıq bu günkü dərsimizdə. Aydındır? Bəli, bəli. Və funksiyalar, arqumentlər necə təyin olunur, inşallah onları öyrənəcəyik. Deməli belə Başlayırıq indi nə ilədən? Başlayırıq bizim deməli bir yazırıq HTML5. Yenə də həmişə kimi ehtiyacımız var bir ədəd UI ekranına. UI-da düzbüğü işlərimiz olmayacaq bizim. Amma əsas belə deyək də, bunu biz konsola yazdıra biliksə, zətn UI-ya da yazdırmaqımız problem deyil də. Çünki biz DOM elementlərini keçmişik, düzdürmü? Bəli. SRC tap tap so script. Bunun səhifsindəki index.js, okey, ağladıq, getdi. Deməli belə. Gəlirəm. Ekranı bölürəm iki yerə. İşə salıram buranı. Deməli bu formalı konsol açılır. Konsoldu açırıq. Görürsənmi? Bəli, görürəm. Konsolda bəzi xəta var. Bunları bunlar yəqin ki kondan, təbi kondan qaynaqlanan xətalardır. Mhm. <laughs> yəni. Başlayanda keçək JavaScript kodlarımızı yazmalacağıq. Scriptdə deməli ilk olaraq deyim ki, brauzer üzərində əməliyyatlar aparmaq üçün biz istifadə edirik var, var açar sözümüz. Bizim nə üçün idi? Böyüdək bir az. Var açar sözü var. <coughs> Naviga, təxtə nav yazıram mürə. bərabər navigator Bax, navigator. Bütün brauzer haqqında məlumatlar bax, saxlanılır bu navigator faylının içərisində. Sadəcə olaraq belə bir şey verirəm. console.log console.log Mən kiçildə biraz bu tərəf kodu biraz böyüdə. <coughs> bax, navigator-un içərisində nə var, onları görmək üçün gəl konsola yazdırsam bu navigatoru görəcəm ki, bunun içərisində Brauzer haqqında bir çox məlumatlar saxlanılır. Hansı ki bu brauzerin görürsən ba, sahibi kimdir, nə neçənci ildə yaradılıb, hansı alt e, belə deyəydə de, türkçələrin alt yapısı deyir, onu istifadə edir və sair. Bunları görürsən? Bəli, bəli. Naviga bizim brauzerimiz haqqında məlumatlar qaytarır bizə navigator. İndi mən istəyirəm ki brauzerimin dilini, yəni hansı dildə olduğunu görüm. Bunun üçün nav burda kiçik yazıram ki navı kiçiklə yazıram və yazıram. Bax başlayıram birinci. Naviqatorun app name-i, tutaq ki, mən ə, istəyirəm ki, Mozilla-dan girən userləri buraxmayın və eyni zamanda Internet Explorer-dan girən userləri buraxmayın bura. Bax app name. App name nə edir? Naviqatorun username-ini qaytarır. İndi Net, Netscape var, ha, e, Netscape. Netscape Aha. bilirsən hansıdır? Netscape bizim ə, şeyin belə deyək, application-ın, yəni ə, daha doğruşu Bütün brauzerlərin alt yapısında duran şirkətdir. Hansı ki, elçi olaraq Netscape ə, yaradıb JavaScript-i. JavaScript ilk olaraq Netscape tərəfindən yaradılıb. Ona görə bütün naviqatorların app name-ində ən axırın belə deyə də app name-inin adında, yəni var va sahib olaraq durur ki, Netscape şirkəti. Belə bir məlumatı da verim ki bu ola bilər də məsəl üçün JavaScript nə vaxt yaradılıb neçənci ildə yaradılıb sertifikat suallarında bəzən düşür ki ilk olaraq kim tərəfindən hansı şirkət tərəfindən addım atılıb aydındır bunu js sən avtomatik bilə biləcəksən ki məsəl bu şirkət bu prosedur nəzəri Netscape şirkət tərəfindən yazılıb və sair və ilahi bax F versiyası cisə. Sənin brauzerin haqqında ikinci sinava, sənin brauzerin haqqında məlumatlar qaytarır. Bax, 5-ci nəsil brauzerdır, Windows 64-dür, görürsən. 10-uncudur, Windows 10-dur, əməliyyat sistemindir. Sən WebKit alt strukturunu istifadə edirsən, KHTML strukturu ilə kod yazırsan. Yəni bizim brauzer KHTML strukturunu dəstəkləyir, Chrome-dur. Safari ilə bax eyni alt alt strukturu istifadə edir. Görürsən Safari ilə. O bəzən olur əs e, biz bir dəyəyə e, necə olur ki Safari ilə e, Google Chrome bəzən bir-birinə oxşardı da. Məsələn Google-da işləməyən bir şey Safari-də də işləmir çox vaxtı. Çünki bunlar eyni alt struktur, yəni eyni nüvəni istifadə edirlər ona görə. Aydındır? Aha. Tamam. Bu sənin nişi var da yarayacaq. Bu sənin nişi var, orada yarayacaq ki, məsələn, sən 20-sən, istəyirsən ki, təzə bir texnologiya tətbiq eləmisən, məsələ HTML teqi və yaxud da bəzi Bootstrap faylları var ki, bunlar dəstəkləmir də. Yəni ən müasir brauzerlər bunu dəstəkləyir. Bəzi teqlər var ki, yəqin ki HTML dərsinə bunu yaddında qalarsan ki, bəzi brauzerlər var ki, ancaq müasir HTML faylları brauzerlər onu dəstəkləyir. Bu kimi yəni bir var saytı və ürəllər saytın çökə, məsələn biz indi e, Microsoftun e, bir brauzeri var, Explorer, Internet Explorer. Onun köhnə versiyası vasitəsilə girsə, biz görəcəyik ki, bizim HTML fayllarımız açılmır. Məsələn mən socket yazmışam, amma Microsoftun Explorer-isində buna qoşula bilmirəm. Socket IO-nu dəstəkləmir onlar. Mən bu zaman müəyyən eləyirəm ki, app versiya vasitəsilə əslində mən müəyyən etməli idim ki, bunun versiyası Mənim minimal versiyamdan, yəni versiyalarma necə aparılır? Versiyalama bucə aparılır da. Versiya 1.0.0. Bunların mənasını bilirsən bu sıfırların birlərini. <coughs> Elə bir daha birinci versiya. Bunların bu bunların hərəsinin özünün versiya 1 yazmaq kimi belə deyək də bilikümüz yoxdur. Bunların hərəsinin bir bu rəqəmlərin hərəsinin bir məqsədi var. Bu o deməkdir ki verilən proqrama bu fərq yoxdur API ola bilər, proqram ola bilər, nə olursa olsun modul ola bilər. Verilən proqrama yenilik əlavə olunub, amma çıxarılma yoxdur. Məsələn, bəzi funksiyalar var, deprecate olunmayıb. Yəni onun üzərinə təzəsin yükləmişik. Bildin necə? Özdə böyük böyük yükləmədən söhbət getmir, bu kiçik yükləmədən. Məsələn, bir dənə təzə metod gətirmişik tutaq, ya yəni, iki dənə təzə metod gətirmişik. Yəni köklü dəyişiklik eləməmişik. Bu olur. Bu versiyanı dəyişirsən. Bax bu sondakı bəzi aplikasiyalar ol deyirsən ki, bu versiyaya gedir. Bax belə gedir. Görərsən, Rastova gələr. Bu nə üçündür? Bu ona görədir ki, bu versiyalar o zaman dəyişir ki, verilən aplikasiya təzə nəsə import olunub, amma oradan heçnə çıxarılmayıb. İkinci versiyanın dəyişməsi odur ki, Burda nəsə çıxarılıb. Yəni ola bilər əlavə əlavə olunmanı bu göstərir. Amma bu isə nəsə çıxarılıbı göstərir. Yəni burada tutaq ki, əvvəl bir dənə A funksiyası var idi. Artıq bu funksiya burada çalışmır. Bu funksiyanın çalışmadığını göstərən versiya nömrəsi budur. Yəni deprecate olan metodlar var. Ehtiyatlı ol. Aydındır? Birdə var ki, köklü dəyişiklik olunub. Köklü dəyişiklik olanda artıq bu versiya strukturu dəyişirik. Olur versiya 2, versiya 3, versiya 4. Aydındır? Bu Bəli. nöqtələmə əməliyyatları bunu göstərir. Sən də ki, müayinə eləyəcəksən ki, sabahları e, application-ın versiyasını yoxlayanda, məsəl üçün, baxacaqsan ki, mən socket yazıram, amma ola bilər ki, bəzi, e, məsələ, Afrika dövlətlərinin bir çoxunda və yaxud da, nə bilim, Asiya dövlətlərinin bir çoxunda, e, təbii ki, də inkişaf etməmiş dövlətlərdən söhbət gedir. O dövlətlərdə hələ də Nokia 6300-ların internetə gellər, hələ də XP sistemləri istifadə olunur, düzdürmü? ədə o günləri səninlə bir banka girmişdi məsəl üçün gördün sistem XP idi yəqin həl -həl, ki həl -həl, il, həl -həl. il 2021 indi adını çəkmə ehtiyac yoxdur da il 2021 ə, amma adamlar XP-dən istifadə edirlər. Hə, yəni demirəm amma bütün sistemləri elədir və hətta bütün amma fakt ə, ə, əməliyyat sistemi olaraq XP-dən istifadə olunur. İndi mən gəlirəm indi təsəvvür elə oradan bir bank sisteminə qoşulub əməliyyat aparmaq istəyirəm. Orda soketdən də istifadə edə bilərəm, orda Redis-dən də istifadə edə bilərəm, orda Redux-dan da istifadə edilir, hər şey istifadə edə bilərəm. İndi təsəvvür elə bunların brauzeri dəstəkləmir. Mən də elə bilərməm əməliyyat icra olunur. Keçirəm özüm üçün gedirəm. Əslində böyük bir boşluq yarana bilər orada. Bəlkə heç fərqinə varanda 2-3 ay keçmiş olacaq. Aydındır? Bəli, tamam. bəli. İndi növbəti olaraq app-in code name-i var. Application-ın, yəni app code name nədir? Naviqatorda app code name sənin brauzerinin, sənin brauzerinin kod adının nə olduğunu göstərir. Bax, Mozilla. Biz be, belə bir şey, kod adı Mozilladır. Bu nədir? Bütün brauzerlərin bax standartlarını təyin edən bir dənə şirkət var. Bax JavaScript yazanda, JavaScriptdə hər hansı bir şeyi yazanda Firefox-a birbaşa Mozilla-ya gedib çıxırıqda. Məsələn, JavaScript, tutaq ki, is string. Bu bizə 100% buradan Mozilla-nın saytını göstərəcək. Görürsən? Developer Mozilla. Çünki Də JavaScript var. standartlarını, vebin əsas dinamik vebin əsas standartlarını təyin ediyən şirkət Mozilladır. Sən təzə bir brauzer düzəltmək istəyirsənsə, Mozilla-nın sənə verdiyi alt struktur var ki, hansı ki E, Mozilla sənə verir ki, e, məsəl üçün də sən e, bir alt strukturdandan istifadə etməlisən. Məsələn, özün brauzeri yığmalısan. Mozilla-nın sənə verdiyi nüvəni mütləq istifadə etməlisən. Əks halda bunları sıfırdan özün yazmağa məcbur olacaqsan. Yenilik gələndə onları də özün import etməyə məcbur olacaqsan. Bu kimi yükləndən canını qıtarmaması üçün sənə bir alt struktur verilir. Məsəl üçün sən Androidi yığmaq üçün necə Linuxu, Unix-i alıb onun üzərinə nəsə qurmursan, Bu da onun kimidir. Mozilla-nı, əgər sən yeni bir brauzer yərməsənsə, Mozilla-nın bütün verdiyi nüvənin üzərində nə isə inkişaf et, e, yığmalısan, yəni e, əlavə etməlisən. Aydındır? Aydındır, Ali. Aydın. Tamam. İndi gəlirik bunun dilinə. Bax, mənim brauzerimin dilinə. Mənim brauzerimin dili, bax, görürsən, məsəl üçün sayta girirəm, sayt məndə ingilis yazılır. İndi bir çox məsəl Burda bilmədim. Çox dilli sayt bu dəqiqə ağlıma gəlməyə. Məsələn, Kapital Bankın sistemi məncə elədir. Girirsən, sənə təqdim edir ki, bu rusca. Görürsən, sən girirsən rusca açılır, dostun girir Azərbaycanca, digər biri türkçə açılır sayt. Məsələn, dəyər türk dil dəstəyi varsa. Bunu necə eləyir? Bunu etmək üsulu budur. Və vaxtda bəzi hosting şirkətləri bunu eləyir. Sherlockosta var. Girirəm rusca açır sistem mənimə ta ki mən içərədən nastroyka eləməyincə qədər bu mənə rus çıxır. Çünki nəyə görə mənim ə, ə, əməliyyat sistemim, yəni brauzerimin dili daha doğrusu rusca olduğu üçün və yaxud ingilis olduğu üçün Aydındır. Hı -hı. Bu hər bir dövlətin də qısaldılmış, qısa adı var. İngilis United State. Bu nədir? Yəni Amerikan İngilisisidir. Çünki mənim brauzerimin dili belə, yəni United State görsəm, istifadə etdim. Bu düzdür, sistemin dilidir, amma eyni sistemin dilini mən brauzerdə də istifadə eləyirəm. Aydındır? Bəli, bəli. Tamam. Əvvəlcə bir, bir də 30 saniyəlik şey olanla mən tamam. razə şeyə gətirəm, kauntəyə okay. zərif. Aha, deməli nə edirik? Biz e, United-ı, yəni yə, təkcə S siz görsən rəngimiz yazdıqda nə olur? Bu məna dilini göstərir. Birdə ki, mənim brauzerimin hansı dillərin, dillərə dəstəyi var və gözləmədədir. Bax, mənim brauzerim hal-hazırda mənim eyni zamanda brauzeri Türk dilində də istifadə edirəm. Çünki ingilis dili bir yerdən sonra tükənir məndə. Məsələn, anlamadığım şeylər olanda məcbur keçirəm türk dilinə də. Yəni üstünlük verdiyim 2 dil var. İngilis dili və türk dili. Çünki Azərbaycan dilində qaynaq tapmaq çətindir. Türkçə qaynaqlar boldu, amma ingiliscə daha çoxdur axtarışları eləyirəm ingiliscə misal üçün atıram. Girdim bura ingiliscə, tam olaraq çatmayan mövzular olanda, mən görürəm ki, çatmadı da mənə bu mövzunu. Onu keçib artıq türkçə axtarıram. Ona görə məndə dil iki cürdür. İngilis dili, e, yəni 2 dənə ingilis dili var burada. Biri default olaraq üzərinə gələn ingilis dilidir. Bu United State, e, İngi, Amerikanın ingilis dilisidir. Bir də ki, türk dili var məndə. Görsən bir də ki, qabaqcadan ehtimal eləyə bilirsən ki, İnsanlar daha çox hansı dillərdə istifadə edirlər? Bax, sənin bir əplikasiyan var. Bunu harda istifadə edə bilərsən? Sualıdır. Bax, təkcə sistem dil dili sistemi təklif etmək üçün deyil bu. Sənin ölkəvə ən çox, məsələn, sən çoxdilli bir sistem hazırlayırsan, düzdürmü? Amma hal-hazırda sənin bu sistemin bir dillidir. Məsələn, bir dənə dil. Sən bilirsən ki, bir saytı tərcümə etmək, bir məqaləm var, xəbər saytım var, atıram. Bir saytı tərcümə eləmək çox çətin məsələdir, də, düzdürmü? Yəni təsəvvür elə həm ingilis dilində məqalələri, xəbər saytı təsəvvür elə. Məqalələr həm ingilis olmalıdır, həm rus olmalıdır, həm amerikan ingilis çəsində, həm nə bilim fransız olmalıdır, düzdürmü? Bütün dünyanı hədəfləyirsən deyə. Amma necə eləyir? Ağıllı insanlar nə eləyir? Girir saytı production-a verdikdən sonra çıxardırtdı ki, beynalxaq bir dildə, məsələn, ingilis və yaxud da hədəflədiyi bazarın dilində, türk dilində atıram və yaxud da Azərbaycanca və onun siyah işlərinə aparır. Məsələn, axtarış sistemi reklam planına aparır. Sonra eyni zamanda arxada insanların hansı dildə brauzer istifadə etdiyinin statistikasını tutur. Məsələn, bizdə bir böyük layihə pro proyekt olanda mən bu sistemdən çox istifadə eləyirəm. Oyun yazmışam, məsələn. Mən bilmək istəyirəm ki, oyunumu indi çox dilli eləmək istəyirəm. Bilmək istəyirəm ki, bura hansı dil dəstəyini gətirib. Əgər mənim saytıma girən insanlar, insanların brauzerində statistika mənə göstərirsə ki, məsələn 1000 nəfər girib, bunun 700-ündə türk dili dəstəyi varsa, deməli mən ilk olaraq türk dilini çıxartmalıyam, düzdürmü saytımı? Sözə çıxartmalıyam İngiliscə, bəlkəcə mənim alman dilinə ehtiyacım yoxdur. Niyə gedib məsələn müəyyən bir pul verib şey eləməliyəm də saytımı obşə alman dilinə tərcümə eləməliyəm və yaxud da alman dilində işləyə bilən bir moderator və yaxud da operator tutub gətirib öz şirkətində işlətməliyəm. Düzdürmü? Bu həm də sənə Əli. xidmət təklif etmək üçün də istifadə olunur da. Yəni sən statistikanı belə tutanda bu kimi mexanizmlərdən istifadə edə bilərsən. Sadəcə sən bilirsən ki, səndə belə bir struktur var. E, JavaScriptin belə bir imkanı var. Sən bunu necə istifadə eləyəcəyi tamamilə sənin nöqtəvə buraxır JavaScript. Aydındır? Ə hə. Tamam. Bir dənə də database tutursan, statistika database-i, orada özüncə yığırsan məlumatları. Okay? Növbəti olaraq bir sistemdə Java fayllarının dəstəkləninib dəstəklənməməsi. Məsələn, bəzi Java əplikasiyaları var ki, hansı ki əplikasiyalar nə iş görür. Məsələn, sayta girirsən, arxada bir Java kodu çalışır. Yəni bu Cavanın servis kodlarından söhbət getmir. Məsələn, Flash, Flash faylları var, hətrə və flash Aha. fayllarının məsələn əvvəl istifadəsində sənə nə deyirdi? Flash player yüklə, düzdürmü? Və ya hətta indi bəzi Java aplikasiyaları var ki, hansısa bir sayta girirsən, mənə vəzən deyir ki, səndə Java e, enable olmadığı üçün və ya hətta Java xüsusiyyətinin, yəni tulunun yüklü olmadığı üçün və ya hətta sənin brauzerin Java-nı dəstəkləmədiyi üçün mən Java aplikasiyasını burada açıb bilmərəm. Ona görə Java yəni Java-nın enable olub olmadığını, yəni dəstəklənin dəstəklənmədiyini görmək üçün mən bu mexanizmdən istifadə eləyə bilərəm ki, tapıram artıq mənim əgər mənim saytımda, yəni brauzerimdə Java enabled dirsə, bu mənə true qaytarır ki, hə, Java-nı aktiv eləmisən. Məndə hal-hazırda e, nastroykadan Java-nı bağlamışam da, setting bölməsi ilə Java xüsusiyyətlərini deaktiv eləmişəm. Ona görə məndə hal-hazırda fals göstərir. Bunun bir çox səbəbləri var. Məsələn, kameranın açılması. Cavaf ailələri kameranı aça bilər çox rahatlıqla. Çünki birbaşa sistemə girişi icazəsi var, Cavanın, düzdürmü? Mən burdan icazə verəndə adamlar mənim xəbərim olmadan belə bir extension yükləyib bura Və bura bir extension yüklüb gəvəni çox rahatlıqla mənim kameramı aça bilərlər və yaxud da kompüterimin idarəetmə sistemini çox rahatlıqla götürə bilərlər. Bu hətta tələbə vaxtı ə, bizdən tələbə yoldaşlarımızın birinin başına gəlmişdi. Bilmədən bir extension yükləmişdi və yüklədiyi extension vasitəsilə adamlar gərib bu kompüterin idarə elirlər. Biraz da zarafatlaşmışdılar ondan ki, bəs sənin sistemini hackləmişlər demiş. Sonra extension-ların içini oxuyub görüb ki, ha, hə, burada imiş problem. <coughs> Aydındır. <coughs> Bəli. Qonağə görəsən hər hansı bir extension təqdim eləyəcəksən sadi amma təbii ki ilk olaraq yoxlaman lazımdır ki proqram nə olmalıdır bütün variantlarda işləməlidir. Elə mən bir kodu yazım iş e, işləyər işləyər işləməz söhbəti yoxdur da. Əgər bu kod işləmirsə ona alternativlər təklif etməlisən. Ona görə sən bütün şərtləri yoxlamalısan if else bu, bu ödənilir yoxsa ödənmir switch case və yaxud da seçim eləməlisən ki bunu aktiv edib yoxsa aktiv etmək aktiv etsə nə olacaq aktiv etməzsə nə olacaq Aydan da bütün mümkün halları yazmağın lazımdır. Okay? Bəli. Tamam. Bu brauzer məlumatlarına çatma haqqında hələ ki bu qədər. Yəni ən çox istifadə etdiyimiz brauzer məlumatları bunlardır. Bunlardır. Digər brauzer məlumatlarını istifadə etmək üçün də bildiyim JSON məntiqidir. Bax, navigatorun özünü verir konsola və məsəl üçün mən burdan tapa bilərəm ki, tutaq ki, bax, Bluetooth, bax görürsən? Bluetooth adlı informasiyalar saxlayır. Mənim Bluetooth-umun açıq olub-olmaması, kukilərin enable olub-olmaması görürsən? Burada mm -hmm. məsələn mən cookie enabled yazanda artıq biləcəm ki, tutaq ki, bax adam girib mən bunu saytına sayta buraxmışam. Bu brauzerdə kukiləri deaktiv eləyib. Məsələn hosting şirkətlərində belə bir şey var. Deyir ki, giriş eləyirəm cpanelə. Si Mən də deyir ki, səni deyirsə, mən sistemə buraxa bilmərəm, çünki sənin sistemində kukilər aktiv deyil. Mən tokenu saxlaya bilmirəm yaddaşda. Aydan da. Yəni bu kimi məlumatlardan e, kukilərin aktiv olub-olmamasını e, bu kimi məlumatlardan belə deyir də, de, burdan öyrənə bilərsən. Sonra geolocation-ın öyrənilməsi də var. Bax, burada mənim geolocation adresim var. Rüce. Bax İndi mən bu burda burdakı arqumentləri gələcək dərslərimizdə var. Mən buradan lat və lonqa çata bilərəm ki, mən hansı koordinatdayam. İndi tam olaraq onu gələcək dərslərimizdə göstərəcəyik. Sonra burada var mənim bax klavyaturam haqqında məlumat var. Hansı klavyaturanı istifadə eləyirəm. Sonra burada başqa nə var? Onlayn olub olmadığım görürsən? İnterneti bağlı olan kimi bu fals gəlir. İndi bunu da yenə istifadə eləyəcəyik. Platforma hansıdır? Win32 platformasıdır. Sora, burada başqa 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 başqa. Bir çopa Google Inc-də sahibi, aplikasiyanın sahibi Google Inc-dir. Web Drive-dan istifadə edirmi, yoxsa yox, istifadə icazəsi verirmi, yoxsa yox. Və storage-lərin haqqında məlumat verir mənə. Görürsən? Və s. Yəni bu kimi məlumatları da mən burdan gəlib, e, yəni lazım olan məlumatları bildim ki artıq, brauzerim haqqında, yəni bir növ sistemim haqqında, yəni clientin sistemi haqqında məlumatı mən hardan ala bilərəm? Naviqator obyektindən ala bilərəm. Aydındır? Bəli. Bura aid nə isə sual varmı və ya hələ çatışmayacaq bir e, hissə varmı? Xeyr, yox. Tamam. Məndə hmm. o e, obyektin içini tam bilməyə ehtiyac var yoxsa obyektin üçün tam ehtiyac yoxdur bilməyə sadəcə sən bilməlisən ki nə hardadır ona görə mən lab, obyektin üçün deyərdim ki bir-bir hamısını göstərərdim də görsən 5-in 1-in ikisini göstərdim 5-in 6-sını göstərdim ki əsas bunlardan istifadə olunur hansı ki bu dil söhbətində statistika tutulma məsələsini heç e, bir çox hallarda heç adam təsəvvür eləyə bilmir ki mən bu dilləri həm burada sistemin dili var həm də dillər var mən dilləri hər də istifadə eləyəcəm Və ya xəttə mənim userlərim hansı ölkədən gəlir? Və yaxud da mənim userim ən çox hansı aplikasiyanı istifadə edir? E, belə deyək də, e, mən elə Java tulların yazıb qoyuram. Görmələri userlər də bu aktivdir, yoxsa aktiv deyil? Bəlkə bəlkə boş yerə Java tullarını yazıb qoyuram saytıma. Alternativlər təklif etmək üçün istifadə olunduğu yerləri göstərmək üçün 5-in 6-sını dedim qalanları isə lazım olduqca ə, artıq bilirik biz sistem haqqında məlumatları da ala bilərik. Naviqatorun içərisindən gedib tapacağıq. İndi gələcəkdə ehtiyac olduqca, məsələn, proyektiz hətta onlayn olanda əplikasiyamızda yaşıl işıq yansın, oflayn olanda qırmızı işıq yansın, bu kimi şeyləri ki, gələcəkdə ehtiyac olduqca deyəcək. Yəni o hansı ki, vacib məsələlərdə üstündə durulması məsələsi. Məsələn, saytdan gedirik, sağa keçirik, burada yazılır ki, Стаx ki də adam saytdan getdi. Bu tərəfə gedirik, yazır ki sayt aktividir. Məsələn, Instagramda bir videoya baxsan, e, ekranı dəyişən kimi o, ge, saytdan getmiş sayırsan. Aydındır? E, bağlamırsan nə brauzeri, sadəcə çıxıb başqa pəncərəyə girsən, o bilir ki, cə ge, sən getdin, çıxdın oradan. Bu kimi mexanizmlər necə qurulur? E, bunlar bizim e, belə deyə də, de, indi böyük sistemlər quranda çox işimizə yarayır. Məsələn, statistika sistemidir. Adam ən çox harda vaxt keçirdir? Adam hansı pəncərəni açdı və bağladı və yoxda keçdi məlumatı oxuyur. Xəbə, mən proqramları istifadə edirəm ingilis dilincə amma böyük məqalələrlə olanda məcbur onu türkçə oxuyuram. Sən orada bilməlisən ki, adam harda türkçə oxumağa başladı. Aydındır? Bununla Hı, ehtimal verirsən. Və bu günümüzdə data analitikası aparılır. E, bu təkcə elə banklarda yığılmış məlumatların analizi analizi üzərinə olmur ki. Bu eyni zamanda saytların özünün də data analitikası var, proqramların özünün də data analitikası var, vəsait. Aydındır? Yəni bu günün dövrümüzün tələbidir ki, sən əgər sağ qalmaq istəyirsənsə bazarda sən data analitikanı, yəni saytının analitikasını, analizini aparıb gələcək ehtimallar verməlisən. Okay? Bəl. Tamam, indi də biraz DOMlar haqqında danışaq. Gə DOMlar haqqında danışmazdan əvvəl burə 2-3 dənə HTML elementi əlavə eləyək. Keçən dərsimizdə biz formlara çatmaq öyrəndik, düzdürmü? Bu günlər DOMlara çatmağı öyrənəcək və gələcəkdə DOMlar haqqında çox mövzular var. DOMlara çatmağın, yəni DOM nədir? Document Object Model Dokumentlər yana yəni HTML obyektlərinə çatma üsulları. Bunun yüzlərlə üsulu var bəlkə. Say-say qutarmaz. Bir DOM obyektinə bir neçə üsulla çatmaq olar ə niyə bunun niyə görə variantları var? Biri sürətli, çox sürətlidir. Biri çox şahəlidir, amma sürəti azdır. Biri indekslərlə işləyir. Biri məsələn elementin içərisində dəyişiklik edəndə daha rahat dəyişdirilir. Biri obyekt haqqında tam məlumat verir. Biri obyektin içərisində nə olub-olmadığını bildiyin halda onun içərisinə almağa imkan verir və sair. Aydındır? Biri Aha. obyekt yönümlü proqramlaşdırmada daha rahat adaptasiya olunur. Aydındır? Bəli. Domlar haqqında məlumat verməzdən qabaq keçirəm. Deməli 3 dənə dom əlavə edəcəm. 3-4 dənə dom əlavə eləyim və o domların elementlərinə çatım. Deməli yazıram bir ədəd h1 teqi yazaq. Tutaq ki, bu olsun a idi. a idi. Buna verək a1. Okay, içərisinə yazaq sala a idi. Yəni id yazıram içərisinə. a idi dom a idi dom. Dom a idi yazın dom a idi. Okay. Sonra ikinci elementim olsun, məsəl üçün bir dənə bolt teqi. Bu da olsun name ilə. Bura olsun n1. Okay. Qı da yazaq dom name. Ayda da. Aha. İndi üçüncü elementim olsun mənim. Bir ədəd p teqi qoyaq. p teqi. Bu p tagi olsun class-la. Və buna da qoyaq c1. Oke? Okay? -hə. Bə, içərisinə də yazaq dom class. Sonra 3-cü elementim olsun. Bir dənə növbəti sətrə keçək, görək elə nə qaytardı. Tak tak tak. P-ni verdik. Bir ədəd də burada yazaq button. bu butona da çatarıq. Biz birbaşa elə elementin ID'si vasitəsilə dünya klik eləyəndə biz istəyirik gelsin. Sonra başka bir şey göstərərik. Klik eventi nə idi? 10 klik. Klik, mü? On klik deməli set. Set adlı bir adet funksiya yaradacağım. On klik olunanda bu çək adına da qoyuram. Göster. Okay. Set adlı bir adet fonksiyon var. Yazıram. function set açdım, bağladım. İndi mən nə edirəm? Bu dokument daxilindəki obyektlərin məlumatlarını dəyişməyə çalışacağam və bunlar üzərində həm də əməliyyatlar aparacağam, bir-bir göstərəcəm. Gə birinci. Birinci nə ilə idi? ID ilə çatmaq idi da, düzdür? Bir elementi ID ilə çatmağın yolu budur. Var, ID qoyuram, adını yazıram document.get element get element by id. ID nömrəsi nə idi? a1 idi. Görsən? Burda indi obyekt içində obyektlər var. Məsələn, Ləzər? window obyektinin içində document obyekti var. Document obyektinin içində də get element by id metodu var. Belə gedir Bəli, yoxsa? Bəli. Window obyektinin səhissində document var. Documentin içərisində get element by id metodu var. Aydındır. Yəni dokument özü obyekt gedir, deyilmi? Window-un içində olunur cavab yer. Təbii şey, ki, şey, düzdür, düzdür. Dokument özü də bir ID gedir. Bəli. Aydındır? Aydındır mən. Mhm. Uh -huh. <coughs> İndi gələk bura. Yazırıq ki, dokument özü obyektdir, obyektin içərisində də obyektlər. JavaScriptdə hər şey əslində funksiya. Data obyektlər özü də funksiyadır. Bunu da demişdik axı biz, düzdürmü? Bəli, bəli. A1, bax Query selectordan çatanda radius qoyurduq. Formel diyəsqoyacayan gələcəkdə göstərəcəm. Ona məsələn, chain ilə çatanda digər elementlər vasitəsilə çatanda məsəl form elementlərindən çatanda ora indeks qoyurduq da, düzdümü? Form 0-cı indeks. Amma burada birbaşa, bir birbaşa mən ID-si verilən elementə çatıram. Aydındır? Hı -hı. Sonra ikinci hər birinə çataq. İkinci nə idi? İkinci name idi də, düzdümü? Nil. Bəli. Bu da bərabərdir document.get element by name. İndi ID-ni də orada bizə massiv qaytarır, yoxsa yox? Yox. Təkçi elementi qaytarır. İndi göstərəcəm indi. ID-ni də ekrana verəndə görəcəksən ki, ID bizə nə qaytarır. Aydındır? Adı nə idi? N1 idi. N1, bəli. O1-də idi. Hə. Demək ki, var. C class class əslində açar söz olduğuna görə icazə vermir. Qarşıсына bir ədəd belə bir element qoyuram. Yəni xətt qoyuram, altdan xətt qoyuram. class bərabərdir document.get element by get element <coughs> by class name. Okay. Burada da nə edirəm? Class adını verirəm. Class adı nədir? C1 Ay dinlə. İndi gəy indi Əli. bunları ekran konsola yazdıraq ki bu strukturumuzu qorumaq adına qarısının hər birinin belə bir element qoyaq. Yazıram console.log bir-bir verək ekrana. Ay dinlə. Sonra yazıram class Bir də yuxarıya keçib yazıram nə? nə. E. Oke. Okay. Bəli. Görək bu məndə nə qaytarır. Bax klik eləyirəm. 1-ci, bax. Yalnız verilən DOM obyektini qaytarır. İndi gə belə bir şey eləyirəm, bax. Burda anlaşılmamazlıq anlaşılmazlıq olmasın deyə eləyirəm ha, bax. A1 ədədi A1-dən 2 dənədir, yox? Və də bunun içinə 1 yazıram. Bunun bunun içinə 1 yazıram. Bunun içinə 2 yazıram. Bax indi baş verəcək hadisəyə baxsam burda. Bəzən yəni bizə çaşdıran məsələlər var o. Bax document get element by id qarşısına çıxan verilən id-ya uyğun ilk elementi qaytarır. Əgər 10 dənə orada document get element by id 10 dənə element varsa, onun onunu da qaytarmayacaq bizə. Yalnız birini qaytaracaq. Çünki unikaldır, ha, aynən. Bəli, bəli, unikal. Həm də get yoram. element var, o da elementlər var, oradan da bir. Element s-lər oja hamısını qaytarır sənə. S-lər adı üstündə Hı. də cəmliliyi göstərir. Aydındır? Cəvap buna da hər birinə 1 bir 2 yazaq. Bu əslində yaxşı bir hissiyə toxunduq. Hər birinə 1 bir 2 yazaq, göstərək ki, bunlar əslində bizə Və əslində ekrana baxanda görmüş olursan, e, nə nə qaytarır sənə? Bax, document get element by id sənə qaytarır təkcə ver, qarşısına çıxan ilk elementi. Bu da nə deməkdir? Deməli daha sürətli axtarışdır. Yüzlərlə burda hmm. element varsa ehtiyac yoxdur. Bu ilk qarşısına çıxanı tapacaq və yekunlaşdıracaq axtarışı. Aydındır. Yəni break verib ekrandan ə, ekrana belə deyib funksiyanı, yəni dövrün yakınlaşdıracaq. Aydındır? Bəli, bəli. Amma document get element by name var, eh? Bu nə edir? Bizə node listi qaytarır. Yəni verilən obyekti, verilən o elementin obyekt halını qaytarır və neçəsə də varsa hər birini bizim üçün geri döndürür. Aydındır? Bəli, bəli. Və üçüncü məsələ odur ki, bu nod listi bağlayaq. Üçüncü class name nə deyilir? Class name də eyni xüsusiyyətləri aparır. Sadəcə olaraq arasındakı fərq budur ki, P-lərdən eyni no, eyni name-li 5 dənə element varsa, bunun içərisindəsən class-lara görə filtrləmə apara bilirsən ki, məsələn, klassı A olanları gətir, klassı B olanları gətir. Aydındır? Bəli, bəli. Hə. İndi keçək indi əm, biz nə ilə məyə? Bunların üzərində görək dedik ki, bunlar null istiqaytarır. Görək bunlara hansı əməliyyatlar apara bilərik. Gə birinci. Bunların hər biri üçün aparılacaq demək olar ki, propertyləri, hər birinin propertyləri eynidir. A bir də belə bir şey göstərim, bunu demədim. Bax, dokumentin bir də üçüncü vasitəsi var. Bax, dokumenti sən bayaq soruşdun nə? document. bax body. Bura bax. Nə fikr ver? Bax Görəsən bunu? Body-nin içərisini sənə tamamilə qaytarır. Məsələn, bir saytı çəkmək istəyirsən içəriyini. Və bu üsullardan istifadə edə bilərsən. Ya da saytın içərisini analiz eləmə metodları var və bu üsullardan istifadə edə bilərsən. Əsonda HTML azad verib oxuşur, HTML qaytarmaq olar. Obje head, body obşu gövdədədir. Bax. Sən bunu deyirsən də, məsələn, buraya head versəm, bunu deyirsən, formatda deyəsən. Bax, və head body ikisi də eyni. İkisi də zaten beləlikdə dokument gedir ha. Sən dokument gedirdi, ikisi zaten verilmişdə. İşte dokumentin çərçivəsində yox, başqa elementlər də var ha əslində. Bu təkcə sənə HTML CSS deyə. Bunun içərisində propertilər də gələcək və sair. Sə. Aydındır? Sən bura deyəsən ki, HTML təkcə yazın. Onu yazıp yoxlamamışam. Çünki ehtiyac olduqca həmişə şeydən istifadə eləyirəm. Yes, undefined. Zaten hmm. bu bir başa bütün dokument seçme istiyorsan bu objekt vasitesiyle bunu edebilirsin de zaten. Görürsen biz klaslara event verir daha doğrusu eventler verir butonlara. Orada hansı objekt vasitesiyle seçilir? Dokument, get element by class name, document get element ilə by id və s. düzdürmü? İndi sənin xoş gəlməyə bular burada get element by id və yaxud da get element class name və yaxud da deyirsən ki, bir dənə burada başqa bir filtirləmə metodu olsun. Ancaq mən onunla yaradım. Məsəl üçün, atıram bura, bura bir dənə də sən özündən bir şey əlavə eləyirsən. Məsəl üçün adın qoyuram, məsəl üçün Əli. Əli adında bir ədəd element ə. təyin eləyirsən. Deyirsən ki, mən Əliyə görə filtrirləmə edəcəm. Onda nə edirsən? Gedirsən, dokumentin içərisinə yeni bir property əlavə eləyirsən, metod əlavə edirsən, içərisində bunu filtrin yazırsan. İndi filtrləməəndə stringlərin içərisində deyəcəyik. İndi bu stringləri indi fun string funksiyaların keçəndə deyəcəm ki, səndə indi bu bu dərsimizdə var. Bəcə deyəcəm ki, səndə necə string bildiyin, bu string faylıdır, düzdürmü? String faylının üzərində də istədiyin əməliyyatları apara bilirsən də. Aydındır? Bəli, tamam. İndi keçəy indi bunların üzərindəki əməliyyatlar bunları göstərdik görə belə elə kaqraz bax bunların hər biri üçün hər biri üçün göstərəcəyim propertilər eynidir. Sadəcə çatma üsulları fərqlidir. Məsələn, sən əgər massivin içərisində burda elementin içərisindəki məsələn bu ID-nin içərisini dəyişmək istəyirsənsə yazırsan ID.inner HTML = məsələn salam dünya. Salam dünya okey gəl bunu eləyək bax gəldim klik elədim bax qarşısına çıxanının içərisində salam dünya olaraq dəyişdi indi inner html nə üçündür inner html verilən teqin içərisindəki html-i də çat html faylına çatmaq üçündür məsələn mən yazaram bura inner text inner text nədir gəl bunu göstərək bax inner text nə işə yarır indi onun üçün gəlirəm bura bunun içərisinə bir ədəd yazıram bax h1 H8-i yazmıq. Bir də span yazaq, span. Test. Span tərsinə test yazıram. Gəlirəm bura, deyirəm ki Buyur. Mən elə eləyəm. console.log <coughs> Bah, <coughs> verilən inner text-dən inner html arasındakı fərq nədir? İndi için iki, ikinciyini də yazım sənə əsində. Hmm. Nə? Hmm. HTML-də nə bir kod göndərə bilərəm. Ay sağ ol. Bah, işin sirri ordadadır. Inner text-lə sən ancaq text göndərirsən. Nəticə olaraq ikisi də eyni eyni xüsusiyyətləri işitdir. Amma olaraq sən HTML-lə HTML, HTML fayllarının, HTML teqlərini görə bilirsən və insert eliyib, export eləyə bilirsən, yəni daxil eliyib çıxarda bilirsən. Amma inner he, e, inner text fasiləsi ilə yalnız içərisindəki text faylını ala bilirsən. Çıxan nəticəyə bax, digərlərini alaq kommentə gəl. Digərlərini komment alaq ki, ancaq o nəticəni görə bilə. Bax çıxan nəticə. Birinci inner textdir, görürsən? Ancaq içəridəki yazıları çəkir. Bu isə nədir? Inner HTML-dir. Görürsən? Bu nə eləyir? HTML teqlərini də çəkir. E, Məsəl üçün bu nə işimizə yarayacaq? Mən bir dənə e, məqalə yazıram. Biz bilirsən ki, CK Editorlar bilirsən də nədir? CK Editorlar saytlara HTML faylları, boldlar filan buları bildiyin Word-ün sənə verdiyi funksiyaları saytlara tətbiq etdirmək üçündür də. Və burada nə iş və yarır bu sənin check editorların gördüyü bu daha dəqiqsə inner html vasitəsilə sən həmin o check editordan gələn məlumatı Əgər sən inner text vasitəsilə saytına import eləsən, təbii ki, sən orada ancaq tekstləri görəcəksən də, çünki sənin ə, belə deyək də HTML faylların dəstəklənməyəcək və sair. Aydındır? Teqlərin də dəstəklənməyəcək. Amma sən istəyirsənsə, əgər HTML teqlərində dəstəklənsin, bunu nə edirsən? Inner HTML vasitəsi ilə eləyirsən. Məsələn, bəzi saytlar var, ora HTML teqi göndərirsən, form yazıb sənə, məsəl chat yazıb. Chat-a HTML teqi göndərsən, görürsən ki, hə, mən bura HTML teqi göndərdim, amma yazı kimi düşdü mənə. Bunu necə eləyir səncə? Bax, bunu innerText vasitəsi ilə eləyir. Yəni deyir ki, gələn yazımı text elementi olaraq oraya əlavə elə. Nə gəlirsə yazsın, bunu yazı olaraq əlavə elə. Tag olaraq əlavə eləmə. Yərt oxuduğunu yazı olaraq oxu, teq olaraq oxuma. Yəni HTML fayllarını filtirləmək istəndə biz inner text vasitəsilə bunu edirik. Bunun e, eyni zamanda sənə bir şey deyim, məsələn PHP-də var, HTML-ləri disable elə, JavaScript-də də var ki, HTML-lər, HTML teqlərini HTML görməzdən gəl. Və onun arxasında nədir? Onun arxasında da burada işləyən eyni mexanizmdir. Aydındır? Ha, bildim, aydındır. Tamam, indi burdan o JSON açsa, sən özün də artıq JavaScript-də klass bir funksiya yaza bilərsən ki, hansı ki saytına gələn HTML xüsusiyyətlərini bu nəylesin, şey eləsin, dəyişsin yəni, məsələn, adi tekst olaraq görsün. Bu də bəlkə heç bu dərsə qədər sən bilmirdin ki, onu necə edirlər. Ya da ki, tə, təxmin eləyirdin ki, bütün HTML teqlərini ora əlavə eləyirlər, sonra filtrirləyirlər ki, bu teq orada var, yoxsa yox, var, o yoxsa yox, düzdürmü? Hı -hı. Amma bunun daha rahat yolu var. Görsən, zaten bunun arxasında duran da yenə də həmin o mapin təyin olunub, oradan filtrirlənməsidir ha. Zaten adamlar bunu bir dəfə eləyib. Sən bir də nor inner text yazaraq elementora import eləməyin varkən, niyə özün təzədən filter yazısan? Düzdürmü? Düzdür. Tamam. İndi keçək ikinci. Inner text-lə inner html arasındakı ıı, belə deyək fərqi gördüyükdən sonra keçək digər xüsusiyyətləri. Ha, bir də bir şey deyim, sən inner text-dən inner HTML arasındakı fərqi göstərdim. İndi gəl bunların birini mən sənə göstərim harda. Bax, təbii ki, burdakı elementləri sən verilən bir dəna verm ekrana görəcəksən. Bax, verilən bu təqsi bax bu ID-nin verdiyi elementdə görəsən birinci ID.inner ID-nin elementinə çatmaq üçün birbaşa ID yazmağın kifayətdir. Amma digərləri massiv qaytarır axı sənə. Node list görürsən və yaxud da HTML kolektor qaytarır bu sənə. Collection qaytarır bu, şey, class name. Bunlara çatmaq üçün görürsən, bunun içərisi arraydir də zətn, massivdir də yəni. Massiv elementlərinə çatmaq üçün deməli sən bura class name yazaraq və yaxud mən istəyirəm tutaq ki, class name-in class-ın içərisinə alım də, düzdürmü? klassın içərisinə alında görsən deyir ki undefined variable. Niyə? Çünki klassın özünün içərisindən array gəlib mənə. Mən klassın içərisinə almaq üçün bax belə bir şey eləməliyəm. İndeks nömrəsini də verməliyəm. Bax, artıq nə deyir? dom class name. Görürsən? Bəli. Və yaxud da eyni şey name üçün də keçərlidir. Mən indi ikincisinə çatmaq istəsəm indeksi 1 olanı çağırmalıyam da, düzdürmü? Görürsən? dom class 2. Gördün? Hı -hı. İndi mən indi burda name çatmaq istəsəm nə olacaq? Name çatmaq istəsəm də eyni xüsusiyyəti name üçün yazmış olacağam. Görsən name iki. Görürsən? Yəni hə. bir dənə bütün propertylər, yəni inner text, XML, inner text indi göstərəcəyim bundan sonraki propertylərin hər biri bu, bu DOM elementlər, bütün DOM elementləri üçün, yəni bura qədər öyrəndiyimiz və bundan sonra öyrənəcəyimiz bütün DOM elementləri üçün keçərlidir. Sadə, çünki hamısı variasiyanı hardan götürür? Dokumentdən götürür. Sadəcə olaraq arasında bir fərq var. Birinə massiv elementi kimi çatasan, birinə obyekt kimi çatasan, birinə dəyişən kimi çatırsan. Aydındır? Və hansını istifadə etməliyəm? Sualının cavabı isə biz bu DOM elementlərini tanıdıqdan sonra ortaya çıxır. Əgər biri sənə array qaytarırsa, deməli o daha zəyif işləyir. Sürət olaraq deyim. Sənə bütün elementlər lazım olarsa, sən class name-dən çatırsan ara və ya da document get element by id və ya da name query selector-dan çatırsan. Və əgər yox, sənə təkcə lazımdırsa, ilk qarşısına çıxan elementi qaytarsın. Onda da nə edirsən? Birbaşa ID vasitəsilə çata bilirsən də buna. Aydındır? Bəli, bəli. Və sən seçimi eləyirsən. Bunlar hamısı performansa təsir eləyən vasitələrdir. Məsələn, bax Bir, e, tutaq ki də bir az ekvivalenti böyüdürəm, 0.1 saniyələr yox da. Məsələn, bir onu vururam 100-a. Deyək, 1 saniyə tutaq ki, query-lərin axtarışı üçün keçərli e, itirirsən bax. 1 saniyə navigatorun axtarışı üçün itirirsən. 1 saniyə insertdə itirirsən. Üşə sənin saytın 3 saniyə gecikdi. İndi bəzi başqa vasitələr də var da, sənin postların, request, response-un gəlməsində gecikmələr var. Sənin saytının bütün DOM-larını yüklənməsində gecikmələr var. Bu kimi gecikmələr nəzərə alın. Da xırda görsən ki, sayt açılmır ki. Bunun nümunəsini köhnə köhnədən PHP dərsi keçəndə yadınıza gəlir, saytlar yığılırdı, nə? Vururduq, mm -hmm. saytlar açılmırdı. Yadınıza gəlir, yüklənmələr olurdu. Və mən da. deyirdim ki, e, bunu HTML, deyəməyə... çünki hər şey siz e, belə deyək də ilkin vasitələrlə yığmısınız. Elə bir daş dövrü texnologiyaları deyək də de ona. Yəni e, hər şeyi sal PHP-nin içərisində loop-a çıxardı ekrana. Bu vasitə ilə də, yəni çox da dokumentləri seçmə yoxdur, filtrləmə yoxdur. Sadəcə ilkin variant nədir? İmport elə keçsin. Budakı sənin performansda itirməyə və nəticə çıxardır. Gətirirsən bu 1000-dən öj milli saniyə toplananda 1 saniyə gecikmə verir. Proqramlaşdırmada 1 saniyə gecikmə çox böyük vaxt itkisidir, ha, fərqindəsən də bunun. Yəni Bəli. bir əməliyyatın 1 saniyə gecikməsi çox böyük vaxt itkisidir. Orda milli saniyələr gecikmələri nəzərə alınır hətta. Aydın <coughs> də. Aydın. Tamam. Gəl indi, gəl indi belə bir şey, deməli, tak, keçək DOM elementlərinin bir iki propertylərində deyək və ə, başqa mövzumuza yönələk. Deməli, burada elə aydı üzərindən nümunəni verəcəm. Nümunəni aydı üzərindən verəcəm və bunu alıram commentə. Tamam. Üzr istəyirəm, bir dəqiqə gəlirəm mən. Ola. Deməli bir şey, e, məsələn bu e, dediyimiz vasitələr var, e, bu vasitələrdən istifadə etmə. Bir sual olunur, e, deyəsən, e, necə olar ki, Angular və yaxud da React və yaxud da e, texnologiya çıxır, bir deyirsən ki, Redisin özü olsun, bu özü bir texnologiyadır və yaxud da Vue.js framework olsun. Görürsən, Nəticə olaraq HTML istifadə edir. Amma daha sürətlidir. Bizim yazdığımız saytlardan daha çox sürətlidir. Amma normalda tam tərs olmalıdı. Çünki biz bir kitabxana import edirik və ya da bir framework-u saytımıza import edirik. Və o framework vasitəsilə yazırıq, daha sürətli olur. Necə olur? Bax, bunun əslində arxasında duran vasitə budur ki, Adamlar bir təcrübədən keçiblər və bir yerə yetkəndən sonra görüblər ki, bizim əməliyyatlarımıza apardığımız əməliyyatlar sürət qazanmaq lazımdır bizdə, düzdürmü? Sürət qazanmaq üçün nə etməliyik? Biz bu metodları yerli yerində istifadə etməliyik, düzdürmü? Yerli yerində istifadə etməkləri üçün təkcə burada inner HTML söhbəti deyil ya. Burada frontend-dən, yəni bunlar frontend texnologiyalar da. Frontend deyən müxtəlif belə deyək də vasitələri var da, bu daha sürətlidir. Bunun avantajı budur, bunun dezavantajı budur. Bunları tərəziyə qoyublar, müəyyən metodlar yazıblar və o frameworkün içərisində bizə bu metodları təqdim eləyiblər ki, "A qardaş, buyur, hazır. Məsələn, daha sürətli olmasını istəyirsənsə bu metoddan istifadə elə. Daha sürətli olmasını istəyirsənsə bu komponentdən istifadə elə." Və bu bizə nə qazandırır? Bizim əvəzimizdə zaten bu işləri görüblər. Deməram, bütün e, belə də e, tələbatlarımızı ödəyəcək qədər. Sadəcə onlar öz tələbatlarını ödəyəcək qədər bu işləri görüblər. Bu günlər onların tələbatlarını ödəyənlər bizim üçün işimizə də yarar. Amma məsələ harasındadır? Məsələ burasındadır ki, sən bilməyin bu texnologiyalarda istifadə etməyin körkoranı olmursan, bilməlisən ki, bunun arxasında nə durur. Necə olur ki, mən niyə atıram da Redis seçməliyəm? Niyə Redux-ı seçməliyəm? Niyə context API-ni seçməliyəm? Niyə adicə dəyişənləri, yəni sadə dəyişənlərdən istifadə etməliyam. Bunların cavabını bilmək üçün sən bilməzsən, bunun arxasında nə texnologiya durur? Bu texnologiyanın avantajı nədir, dezavantajı nədir? Aydındır? Bəli. <laughs> tamam. İndi property-lərdən danışaq. Bu property-lər arasındakı gəzinti etməyi də öyrəndikdən sonra indi gələcək nümunəni aid üzərindən verəcəm. Dom elementinə çatmağı da göstərdim də, düzdürmü? Mhm. <laughs> tamam bunu ə, kopyalayaq yuxarıdakı naila kommentə və deyə. Bunlardan başqa bax bu elementdən başqa inner html öyrəndik. Sonra var məsəl üçün ə, dom elementlərinin value oları var. O inputlar üçün keçərlidir. O üçün mən bura bir dənə butonu ə, daha dördə input əlavə eləyəcəm. Inputun value-sunu ə, gətirib çıxartmağa çalışacağam. Bax bəzi inputlar var ki, onların məsəl həminin nə value olacaq, düzdürmü? Ona görə P-yə value demək, yəni bir ədəd P-dən value property-sini almağa çalışmaq çox mənasız olar da, düzdürmü? Ona Hı -hı. görə biz burada nəyədən istifadə edirik? Biz burada e, bilirik ki, yox, bunun görə hansı property-si var? Biz bunu bilməliyik ki, bu teqin hansı property-si var? Ha, onu biləndən sonra çox rahatlıqla ə, deyə bilərik ki, mən bayaqlar çünki bu sözü deməyin nədir? Mən bayaqlar bir söz işlətdim ki, istifadə edəcəyimiz bütün propertlər, yəni bunun value-sunun olması və s. olması. Məsələn, mən bura inner text yazıram. Məsələn, P-nin inputların inner text-i yoxdur. Çünki inner text nədir? Bu teqin daxilinə yazılmış mətn. Düzdürmü? Amma Əli. eyni zamanda bu teqdə values yoxdur. Çünki nəyə görə input yazaq? input type text. Bu teqinin isə values var, placeholder-i var, vesayəri var. Aydındır? -hə. Tamam. Buna da bir ədəd id verəyəm. id a2 qoyuram buna id-sin və keçirəm bura. Yani aynı aydını kopyalayacağım ama buraya yazacağım input. Input A2. Okey. Şimdi belirleyelim. A inputu nokta value'sunu ekrana vereceğim. Value'sunu ekrana vereceğim. Yazıram bak. İnformasiya yazdım. <laughs> bak. Buraya yazdığım informasiyanı görürsen. input i elementinə çatdıqdan sonra values vasitəsilə bunu almış oldum. Aydındır? Placeholder-ın ala bilərəm bunu vasitəsilə və s. Aydındır? Mhm. Uh -huh. Sonra inputun inputdan təkcə inputdan söhbət getmir, amma bu bütün elementlər üçün keçərlidir. Base URL var. Base URL nədir səncə? Bax. Klik olunan elementin, yəni seçilən DOM elementinin hansı fayldan gəldiyini sənə göstərir. Yəni mən görürsən, deyir ki, bu URL-dən gəlirsən sən e, sorğunu göndərirsən. Tutaq ki, mən atıram. Bəzi inputlar var, e, sən doldurursan, özün saytlar var, məsəl bank sistemi atıram. Düzdür, orada proksilər var, CORS e, securitylər var və s. amma ikinci bir security vasitəsi backend securitysini görür, server öz securitysini görür. Bir də frontend də elə açıq qıra bilməz axı, düzdürmü? Çünki frontendin buraxdığı açıq backend-də də təsir eləyə bilərdə. Yəni alladıb keçə bilərsən. Bunlar bir-birin zəncir kimi bağlanmalıdır. Şahmat fiqurları görürsən, qabaqda gedir tutaq ki piyadalar. Piyadaların arxasını bağlayır at, atın arxasını bağlayır fil, filin arxasını bağlayır top. Vəzir məsələn şahı bağlayır. Çünki nəyə görə bu şahmatdır? Bir nö piramida sistemdə hər bir şəxs, hər bir yəni strukturu quran şəxs özündən sonrakını bağlamalı, yəni gözləməlidir, qorumalıdır. Frontend-də elə bir açıq buraxarsan ki, backend-inə qədər security məsələsi qoysada, sən onu rahatlıqla keçə bilərsən. Məsələn, bunu sən bir siz siz yox, bir bir yerdə görmüşdür, file inject düzətmişdi biz saytda. Mm -hmm. Açırdıq, siz file inject elirdi, gedirdi. Məsələn, əgər front-endin buraxdığı açıqda təbii ki, orada back-end back-end vasitəsilə qarşına keçmək olar, amma bəzi hallar olur ki, səndə back-end vasitəsilə belə qarşına keçə bilmirsən. Aydındır? Yeah. <laughs> Məsələn, bu inputun, bu inputun gəlməsi də gör nə verir? Mənə hansı URL-dən sorğu gəldiyini göstərir. Görürsən? Dıraq ki, mən saytımın içərisinə bir sayt düzəldirəm, saytımın içərisində inputlar qoyuram. Bundan ödəniş alacam. Bir dənə bir ağıllı bir şəxs çıxır. Mənim eyni inputumun oxşarın düzəldir. Mən nqrok eşlərsən Linux-da. Eyni sənin saytının oxşarın düzəldir. Atır qarşısındakına bir dən link girirsən, ora parolunu yazırsan, tak sistemə buraxdı səni. Sən atır sistemə eyni zamanda sənin parolunu oğurlayır və həqiqət məlumatlarını oğurlayır, düzdürmü? Aha bu kimi prosedurların baş vermədiyini məsələn sən base URL vasitəsilə yoxlama edə bilərsən ki, gələn sorğu hardan gəldi. E, məsəl üçün bu mənim server məni -mə, e, daha dəqiq desəm mənim saytıma gələn inputlar nə vasitəsilə dolduruldu. E, və ya hətta bəzən onlara Selenium vasitəsilə doldura-doldura gedirik testlər baya, yazanda baya. da, düzdürmü? Onu sən orda belə yoxlaya bilərsən ki, Selenium sənin saytına girə bilsin, yoxsa yox. İndi deyə bilərsən ki, Google, Telegram şirkə kimi şirkətlər bunu niyə eləmir? Bunu eləməmə səbəbləri ondan ibarətdir ki, çünki Seleniumu, e, Selenium zətn pis məqsədli aradılmış bir texnologiya deyil də, Selenium test texnologiyasıdır. Hər bir proqramı düzəldəndən sonra da sən onun testini yazmalısan. Bizdə də elə proqramı düzəldirik, çıxıb gedir də. Çünki vaxtlar az qoyulur, büdcə məsələsi var burada. Amma hər bir proqramı yazandan sonra, məsəl kitabda bəlkə sən Rusiyalar, Node.js və ya da PHP şeylərini və ya da Python xüsusi belə deyək də ə, bir ə, paketini yoxlayanda görürsən, orada bir dənə test qovluğu var. Düzdürmü? Məsələn, mm -hmm. burada test eliblər deməli. Həmin o test squalluğunun içərisində həmin o verilən modulun testi yazılır. Bizdə də yazırlar. Böyük şirkətlərin bir çoxu yazır. Amma demək olar ki, böyük əksəriyyətlər, yəni sayı olaraq bir çox yerlərdə test yazılmır. Yəni bu yazılmış proqramların nə back-end, nə front-enddə testi yazılmır. Aydındır? Base mm -hmm. URL-ləndə bildiğin yerə çata bilərik. Sonra başqa burada nə var? Başqa values var, bir də stili var. Bax style propertysi vasitəsilə teqimizin stilinə çata bilərik. Bunun içərisində CSS elementləri var. Görürsən, məsəl üçün mən gəl belə bir şey eləyəcəm. Body-nin rəngini dəyişəcəm. Yazsam document.body.style.background = red. Görəndin, dəyişəcəm mi? Bax, gördün, body-nin rəngini dəyişmiş oldum. Gördün? A, -a. dinlə. Dədəm doma çatdım. Dokument obyekti vasitəsilə doma çatdım. Doma çatdıqdan sonra onun style property-sinə çatdım. Oradan dedim ki, background-unu qırmızı elə. Okay? Bəli. Ha, burdan mən style obyekti vasitəsilə indi mən bir də color adı göstərmirəm də. Bura color yazsam təbii ki, coloru dəyişəcəm ancaq. Aydındır? Ancaq rəngi dəyişəcəm. İndi də bu CSS mövzusudur da buna da çox da girmək istəmirəm. Aydındır? A -a. A -a. İndi gələcək üçüncü bir element nədir? Üçüncü bir element budur ki, <coughs> deməli belə aidəsi <coughs> verilən elə ID-si ID verilən input yox, ID-si verilən elementə .append append Bir ədəd append with istifadə bir ədəd bura mətinə əlavə eləyirəm. Məsələn, yazıram salam dünya bax. Klik eləndə bax salam dünya mətnini mənim təqimin içərisinə, e, e, içərisinə yazdığımı görürəm də, düzdürmü? Bax klik eləyirəm bir dənə bura bax. Gə digərlərinə bax, kommentə zətn göstərmiş olduqda onları, düzdürmü? Digərlərinə bax, kommentə ki Buradan da inputları alıram commentə ki rahat əməliyyat aparabilim də aydındır. Ta klik elədim, başlama dünyə mətni çıxdı bura, düzdürmü? İndi mən burada gəlib bir ədəd style faylı yazacağam, CSS faylıdır. Bir şeyi göstərmək istəyirəm. Style faylı. Bu inner text-də eləmək olur. Inner text-də eləmək olur. İndicə indi bir dənə səbr elə deyəcəm indi. H1 color background color red color gray green indi bak elementimi bunu gördüm düzdü mü mm -hmm. verilen metodum hara ilave olduğunu gördüm düzdü mü indi gelirim İndi gəlirəm. Bunun daxilində inner text-də də deyəcəm. Zaten elə alt yapı məsələsi var da. Aşağı, alt, bunun aşağı və hissəsində nə durur səbəti var. Aydan da indi bax gəlirəm hə. yazıram ki after. Bura bir də yədiləm salam dünya. Bax. after import salam dünya 2. ID ə, bu nə əslində belə mətn. Appensona <coughs> əlavə elədik getdi. Buraya bir dən də məncə bir də nə əlavə eləyəyəm. Ha. Hə. Başqa. Salam dünya iki 1. Ha, hə. indi görürük. Buraya da 1 qoyum. Buraya da bir ədəd C şey qoyum. Break hiç dəstəkləməyəcək. Boşluq qoyum, bəsdir. Bax. Səhifəni yenilədim, bax bura. Salam dünya 1-ə bax, hələ əlavə oldu. İçərisinə, düzdürmü? Yəni teqim bitdiyi yerə, yəni teqim harda bitmişdi? Test sözündə bitmişdə, düzdürmü? Aha. Teqim bitdiyi yerə elə bir inner text olaraq yazdı ki, append elədim ki, bu DOM-un içərisinə, buna əlavə, et, düzdürmü? Uh -huh. Amma bir də mən bura yazsam, amma burda isə nəyin edim? Burda isə mən gətirdim append və after after vasitəsilə nəyin edim? Bunun ən sonuna. Yəni teq bitdikdən sonra bax teqim bitib burada, düzdürmü? Ondan Aha. sonra bir ədəd element əlavə elədim və o elementin o DOM-un içərisində o belə deyək də, hf də metodu vasitəsilə verilən mətni birbaşa dokumentimin içərisinə yazdım. Bax, body-nin içərisinə yazdım. Yəni heç bir şey olmadan da, yəni tag olmadan bunu ora əlavə etmiş oldum. Bax bura. Görürsən? Body-nin hə, inner text-i var ha. Body-nin inner text-inə bunu yazdım. Yəni h1-in içərisinə salam dünyanı yazdı. Görürsən, tekst olar vəisdir dırnaqda yazılıb. Bu da nə deməkdir? Inner text-lə yazılıb deməkdir, hə, düzdürmü? Hə, Amma digəri nə isə? After-n isə o bitdikdən sonra verilən teksti saytın içərisinə əlavə elədi. İndi sən deyirsən, əvvəl də var, before. Before, before da baxaq görək. Tamam. Necə əlavəni ay? sona keçək. Tamam. Bu nə göstərir belə? Ay okay. ki, bax. Salam dunyanı hələ əlavə elədi saytımın bitdi yeri. Ay okay. ki, indi mən bunu indi after və before-nu buradan şey eləyə bilərəm. Məsələn h1 tutaq ki, 2. after after yazsam 4. color məncə html bunu Böyle şey eləməli, belə deyək də, rənglendirməli. CSS after. Bir də bunun before var da. Okay. İndi bax. Gəldim bura. Klik elədim. Ya olmadı. <laughs> Ayə, bu da məni səhifsinə yazıraq olmayacaq, düzdür? Mən domun rəngini dəyişməliyəm. Belə olmayacaq. Aydanla Bu DOM document e, yəni body-nin içərisinə yazdığı üçün onu rəngləndirməyəcək. Bu həftə e, bu ümumən bunu yanlış dedim. Düzdür, normaldır. Məntiqi olaraq da yazmaması normaldır. Rəngləndirməməsi normaldır. Çünki nəyə görə? Bu DOM-un içərisinə yazır. P-nin atributuna yazmır ki bunu. Aydındır? Yəni P-nin əvvəl və sonuna yazmır ki bunu. Bunu DOM-un içərisinə yazır. Mən bunu P-nin içərisinə yazmasını istəsəm, nəsə yazmasını istəsəm belə bir şey qoyaram. Yazaram bura content ə kontent səhifələməmsə kontentdir. Kontent hə, məsəl üçün hə, ə. Ə, salam. Hə. Baxaq, dev da görürsən? Bu jə rəngləndirir. P-nin atributəsidir bu. CSS-lə nə elə belə P-yə element əlavə elədim. Gördün? Bura da başlanıb əlavə eləsəm kontent yazara. Bu jə CSS vasitəsi ilə çata bilərəm də. Məsələn, CSS ilə belə tekstinin sonuna yeni bir hə. P-nin e, tekstinin hala. sonuna görəsən ön son. Amacsə P-dən sonra, JavaScript P-dən sonra. JavaScript isə P-dən. JavaScript istifadəsi ilə də ora yazdıra bilər. Yaz. Sonra, ya styla çatdıram, styldan sonra hf-dəyə çataram, hf-dən sonra import eləyərəm içərisinə gedər. Aydan da? Bəli, bəli. Tamam. İndi növbəti əməliyyatımız, növbəti əməliyyatımızı yazaq. Növbəti əməliyyatımız nədir? <laughs> Bizim Nə, təq, təq, təq. Bunları göstərdik. İndi baxaq. Hə, sən deyirdin ki, bunu inner text-lə də eləyə biləram, düzdürmü? Inner text-dən eləmək istəsən, bu belə olur da. Yazıram ki, ə, tamam, salam dünya biri yuxarıya, ay bura ikisinə də iki yazmışam. id append. Ha, bunları alaq kommentə. Bir də bunu açsaq, əki sən deyirdən ki mən bu salam dünya mətni var e burada ha bu -hə. bunu mən inner text-lə də yaza bilərəm. Yəni bunu necə eləyəcəksən? id.inner text, düzdürmü? = salam dünya yazacaqsan. Salam məsələn 1 2 3 yazaq. 1 2 3 4 5. Belə yazaq, düzdürmü? Yəni -hə. deyəsən ki bu da ondan eyni funksiyanı yerinə yetirir. Hıhı. -hə. Amma mən deyirəm ki xeyr, ondan eyni funksiyanı yerinə yetirmir. Görürsən? Ba? Govardan CSS-dəkilər də alım kommentə tamam. Mən əslində elə demirdim. Deyib məsələn, e, sonra after verilir sonrasına. Və e, şey kimi vermək istəyirəm də, tekst kimi yox. Necə basdırıb kod strukturunu denə. Kod struktur belə. ID. Əgər ID-nə HTML bərabərdir bu. After belə inner HTML, inner HTML də elə bir şey yoxdur. inner text var. Çünki o növətin inner HTML-i yoxdur da. Bərabərdir məsələn h ay yazaq. Bunu deyirəm. Mən text əlavə eləmək istəmirəm də, t qalmaq eləmək istəyirəm. Bax, h2 deyib təkcə. Deyir ki, verilən property-nin içərisində, yəni after-in içərisindən sənə obyekt qaytarılmır. Biz indi class-ları keçəndə əslində bu obyektdir də, düzdür? klassları keçəndə klassların metodu PHP-də keçmişdik səninlə. Əgər funksiya sənə return this qaytarırsa, sən ona nəsə qoşa bilərsən. Funksiya sənə return this qaytarmırsa, sən ona heç nə qoşa bilmirsən. Bu verilən @methodu sənə return olaraq bir obyekt qaytarmır. Aydındır? Ona bə görə bə sən bə. bunun arxasında nə isə çalışdıra bilməzsən. Amma onun üsulu yoxdurmu? Bəli, var onun üsulu da. Onu amma keçəcək də irəliyən dərslərimizdə bu zəncirləri bir-birinə bağlama məsələsi var. İndi sənin dediyin məsələ, mən anladığım məsələ, məyə elə bilirsən, bunu deyirsən ki, yəni bax bunun gördüyü işi, yəni bax bunun gördüyü işi mən zətn InnerText vasitəsi ilə edə bilərəm. InnerText vasitəsi ilə eləməyə çalışsam budur. Bunu vuran da artıq 1 2 3 4 5 birbaşa əlavə elədi. Əslində ifte nə eləyir? ifte bunu eləyir. Plus bərabərdir. İntertex. Bax, bura va. Artıq üzərinə gəldi. Görürsən? Elə bir köhnəni Aynen. aldı, Aynen. üzərinə gəldi mənim səddi yerinə. Bildin? Proses sən bu, bu əməliyyatı aparanda qarışıq qarışdıra bilərsən deyə o dəyər zaten append metodu yazmışam. Bunun içərisin elementi ötür. Mən özümüşdə e, aparıb əlavə eləyəcəm ora. Aydındır? Yəni bu daha qarışıq strukturdur da, düzdürmü? Və nisbətən adamı çaşdırır ki, görəsən nəyidir? Amma burada append eləyəcəyini bilirsən də sən zaten. Okay. Bəl -bəl. Tamam. Bundan başqa da bir də var. Məsələn, gəl ID-si verilən elementi silək. ID-si verilən elementi silmək üçün də remove. Başqa var ha, yetərincə var zətn burada elementlər. Mən bir də silməni göstərim. İstəyirəm keçim növbəti. Bax. Remove. Klik elədim, verilən DOM elementimi sildim. Aydındır? İndi 4.2-də nə idi deyə qarışdırdı, bəlkə də səndə bir qarışıqlıq yarandı. Bax, bir dənə də düzdürmü? Klik elədim, simdum obyekti. Yəni qarşısına çıxın. Necə? Bu var PDF-də var. Bəli, təbii ki var. Məsələn, sən sabahları tutaq ki, element asinxron olaraq funksiya ayırdı. Məsəl üçün, adam bir mesajlaşma eləyirik biz. İndi evə mesajlaşma verəcəm sənə, sadə mesajlaşma. Yəni bu şey olmayacaq. 5-ci də tapşırığın içərisində var. Mesajlaşırsan adamla. Məsələn, o sənə mesaj yazsın, sən ona mesaj yazsın, sən indi mən istəyirəm ki, üçüncü mesajın qabında bir dənə düymə olsun. O düyməyə vuraanda üçüncü mesaj silinir. Sən üçüncü mesaj siləndən sonra bazadan silməyə rahatdır. Aidəsini göndərsən, bazadan silirsən. Və həmin elementi necə siləcəksən? Bildin? Həmin elementi sən bir də bazaya müraciət edib bütün mesajlarımı çəkəcəksən ora. Xeyr, həmin elementdə dom domdan silirsən avtomatik. İndi mesajlaşmanı yazarsan, sənə göndərəcəyim xnolik oyunu var. Hansı ki xnolik oyununu yazarsan və e, da, baxarsan, sözə bilməsən, gələn dərsimizdə bir dənə praktik dərs eləyərik və yaxud da başqa alternativ bir şeylər. Bunlar çözülməyəsi bir mövzular deyil əslində. Bir dənə yanaşma tərzi məsələsi var. Mən düşünmürəm sənin arxitekturada yox. Bu yanaşma tərzində ola bilər bəzi problemlər olsun da, yəni ola bilər ki, indiyə qədər qarşılaşmayıb səyləməyirsən, amma şeydə ə, bunlar ə, öz yavaş-yavaş oturacaq yerində, yəni zamanla. Aydındır? Bəli, bəli. Bir də eventlərin, bax, eventlərin burdan dinlənməsi var. Mən on clicki istəmirəm burdan olsun. Bax. Bax, bu var ha, bu. Bunu mən belə eləyirəm. İstəyirəm ki, Səhifəm açılandan sonra, səhifəm açılandan sonra mənə bir ədəd funksiya çağırısın. Gəl bura bir dənə funksiya yazıram. Bir ədəd funksiya yazıram. function open. Open və bunun içərisinə yazıram. Alert, xoş geldin yazıram, tutaq. Məsələn, mən sayta girəndə istəyirəm mənə bir dənə xoş gəldin mesajı verilsin. Və bunu alert-lə yox, pop-up-la filan da verə bilərik də, düzdürmü? Məqsədimiz odur. İndi mən bunu vermək üçün gəlib nəyə əməliyəm? Hansı üsullardan istifadə etməliyəm? Gəlməliyəm body-nin içərinə yazmalıyam onload, düzdürmü? open. Düzdür? Bəli. <coughs> Və artıq mənim saytım açılanda ki, bu mənə xoş gəldin deyəcək, düzdürmü? Amma bu günkü gündə biz bilirik ki, UI dizaynların, dizaynerlərdən UX dizaynlayn yəni dizaynerlər bir-birindən ayrılıb da, düzdürmü? Sənin bu metodu burdan çağırmağındansa, indiki bir çox layihələrdə HTML faylları ayrı gəlir, JavaScript fayllarını ayrı şəxslər yazır. Məsələn, React developerləri JavaScript fayllarını yazır. Onlara HTML arxivsiz hazır gəlir. Yəni quruluş hazır gəlir. Bir də var backend developerlər də. İndi ora girməyəcəm. Bunu sənin də həmin o eventin dinlənməsini, bir event qoymaq istəsən. Eventin dinlənməsini burdanmı eləyəcəksən? On xeyr. Bunu sənin, yəni eventləri biz istəsək JavaScript-in içərisindən də dinləyə bilərik. Necə? Gə görək. Məsələn, bizim bütün səhifəmiz nə idi? Bizim bütün səhifəmiz window idi, düz deyilmi? window. Nöqta... yüklənmə nə idi? onload idi də, düzdürmü? onload yeah. bərabərdir. Bax, deyirəm, windowun içərisindəki onload properties-inin qiyməti olduqda, yəni onload event-i icra olunduqda, çünki windowun içərisinə toplanıb hər biri, düzdürmü? Bəli. Yeah. Bu funksiyanı icra elətdir. Bu funksiya da hansıdır? Mən bunu belə də yaza bilərəm, function içərisində əməliyyatlar da yaza bilərəm. Ya da ki, birbaşa elə mən bura open-i də verə bilərəm. Gəl birbaşa open verək ofini verə. Yəni bura həm callback yaza bilərəm, həm də ki e, birbəsi görəsən? Sərfə üçünə kimi gəldi. Mənə kimi gəldi. İndi bu doma klik olunmağını da belə qurmaq olar. E, doma klik olunma da burada dom elementin.onklik eləsə bu işləyəcəy yenə də. Aydandır. Yəni də eventləri keçmişdik ya, bir də burada təkrar göstərmək istəmirəm eventləri. Aydandır. Yə. Deməli Bunu bura qədər bura qədər çatdım. Sual yoxdur ki bura qədər. Ha bunu xayr. bir də ki, bir də bunun bu cür yazılışı var. window.onload məsəlincə bərabər də function. Heç bu dəfə JS vermirəm də callback verəram. console.log məsələ hi. Demə salam versin bizə. Gördün? Yüklənən kimi hi elementini mənə qaytardı. Bunu biz harda istifadə edirik? Məsələn, mən istəyirəm ki DOM elementlərinə şeytan çatında e, belə deyək e, bunun xaricindən çat. Məsələn, səhifə yükləndikdən sonra mən istəyirəm ki, bu naviqator xüsiyyətlərim onun orada işlənməsini istəsəm, bunu window.onload daxilində içərisinə qoysam, bunlar işləyəcək. Aydındır? Məsələn, set funksiyası mən istəyirəm ki, funksiya işə düşən kimi set funksiyası çalışsın. Bax, yazıram bura set. Düzdürmü? Bax, nə dey ermənə? Məndə deyir ki, set dəyənlərdir. Səndə setin içərisində silmək üçün elementdə istəyibsən. Hardasa mən element silməyə çalışmışam. ID-si verilən elementi silməyə çalışmışam. Amma deyir ki, elə bir property-ni tapa bilmədim. Nəyə görə? Çünki bu yuxarıdan aşağıya doğru oxundu. Bura çatanda artıq funksiyanı icra elədi. Amma obyekt hələ burada yüklənmədi, düzdürmü? Bəli, bəli. Bunu etməyin düzəltməyin 2 üsulu var. Bunlardan ano. biri budur, ən sona atmaq. Aha, bu düz gəldim. Onlardan ən birincisi bu skripti ən sona ataram, body-ndən sonra ataram, yenə işləyəcək. Okay, düzdür mə? Amma biz demişik ki, body-nin içərisində JavaScript fayllarının olması məntiqli bir üsul deyil də, düzdür mə? Bəli, bəli. Ona görə nə edirik? Ona görə nə edirik? İkinci bir üsul nədir? İkinci bir üsulu gətəyim sənə. Bura defer yazmaqdır. Bax, defer. Va, yenə də işlədi. Səbəb nədir? defer atributu deyir ki, qarşısına defer yazılan skript fayllarını DOM obyektini yüklədikdən sonra yüklənməsini təyin edir. Yəni gəlir bura, görür burada bir ədəd defer var. Deyir ki, sən deyir bunu dəyər yükləmə. Gözdə bütün document obyekti yüklənsin, sonra onu yükləyirsən. Aydındır? Bəli. 3-cü bir xüsusiyyəti budur ki, mən bu seti bura yox, seti gətirirəm, qoyuram onun adının içərisinə. Bax. Şo, so, yenə də işlədi. Aydın da. Onun başqa üsulları da var. İndi onu da gələcəkdə göstərəcəm. Okay? Okaydır. Tamam. İndi keçə stringlər üzərində əməliyyatlara. Bunlarla bağlı kommenta. Bura qədər nəsiz su sual varmı? Xeyr əla səhv yoxdursa ya heçnə başa düşməməsən ya da hər şey başa düşürsən. Mən başa düşmürəm. Bunlar <laughs> bəzi bəz, bəzilərini çıxma şərti ilə çoxunu bilirdim. Əla. <laughs> Məqsəd bilmək yox, harda istifadə etmək idi. Bir şeyi bilmək, e, bir şeyin sintaksisini qəşə bilə bilərsən, amma harda istifadə etmək məsələsi var. Onu bilirsənsə sən deməli o şeyi anl암ısan, bilməməsənsə demək ki, anlamamısan. Aydındır? Hə. <laughs> tamam. İndi gələr string ifadələr üzərində əməliyyatlar. String ifadələr üzərindəki əməliyyatları dedikdən sonra, hə, -hə elə. Sonra bizə gəlir xətaların idarə olunması filan. İndi gəl 5 dəqiqə fasilə verək. Çünki bayaqdan səndən sonra gələndə, geri gələndə mənə bir də WhatsApp-da yaz. Oldumu? <laughs> İçəri <laughs> var. Həmişə birincidən şüfəlan ki, düzgün praktik eləmirsən demədin. <laughs> Deməli harda qaldıq biz? <coughs> stringlər üzərində əməliyyatlar. Dedik ki, string metodları yenə yəni də burada math metodları kimi hamısını göstərməyə ehtiyac yoxdur. Sadəcə bilək bu-bu, ən çox istifadə olunan metodlardır. Qalanlarını biz növbəti dərslərimizdə və ya ehtiyac olduqca öyrənəcəyik. Vəxtə W School bizim ən böyük bələdçimizdə, düzdürmü? Bəli. Tamam. İndi baxaq stringlər. Bir ədəd var. Stringlər nədir? STR Stringlər nədir? Sualın cavabını verə bilərsənmi? Stringlər mətn tipli dəyişənlərdir. Mhm. Dəyişənin bir biri. Bəli. Simvol tipli dəyişənlər adlanır stringlər. Dəyişənlər. Düzdürmü? Biraz Hı. danışa bilərsən hansı üsullarla JavaScriptdə təyin olunur? Necə olur? Stringlər. Aha. Stringlər tam başa düşülmədimmi sualı? Yəni bu stringlər JavaScriptdə nəcə üsulla təyin ola bilər? Ə stringlər JavaScript-də deməli dırnaq açıb içinə simvolları yazmaq. Bax, biri budur, bax. Məsələn, salam dünya. İkincisi budur, bax. Tək dırnaqla təyin olunanlar. Bax, seni təyin olunan. Üçüncüsü budur. Görəsən? Bunu biləsənmi bu? Bəli, bunu niyə görə deyirəm? amma C++ da sən stringləri yalnız belə təyin edə bilirsən. string bərabərdir salam dünya. Bəli, belə obyekt yaratmaq olar, elə. Bəli, çünki nəyə görə char tipi burada yoxdur deyə? Əslində char nədir? char stringin içərisindən götürülmüş bir simvola verilən tipdir. Tip adıdır. Aydındır? Ona görə dedim ki, yəni bu bəzən qarışdırılır və intervyuda verilə bilər bu sual. Stringlər necə sualla təyin olunur? Çünki bir çox məsələn bizdə bir çox bir çoxlarımız C++-dan, C#-dan gəldiyimiz üçün onun fərqinə vara bilmirik də, onlar arasındakı fərqi çox vaxta belə deyək, izah eləyə bilmirik və ya hətta analiz eləyə bilmirik və ya hətta başqa belə deyək də fərqi görə bilmirik. Ona görə bu sual də verilə bilər sənə məsəl üçün. Ayda da Ha. İndi baxaq, indi baxaq stringlər üzərində. Hər bir stringin əslində özünə məxsus qiymətləri var. Bunlardan biri də məsəl üçün yazıram, var, ev var deyə console.log. Hər bir şey console.log-a yazdıracam. Amma əslində bil ki, bunların başqa xüsusiyyətləri də var da, belə deyək, təkcə console.log-la bitmir. Məsələn, bunu sən dəyişən kimi hardasa istifadə edə bilərsən. Bunu if-in, for-un içərisində istifadə edə bilərsən. Aydındır? Yəni stringlər indekslənə bilən dəyişənlərdir. Yəni bu stringin əslində 0-cı elementi budur, bax. 0. S stringin 0-cı elementidir. Görürsən bu tərəfdən. Bəli, bəli, bəli. Gördün? Tamam. Sonra stringin stringlərin var nəyi? Uzunluğu, massivlər kimi. İndekslənə bilən dəyişənlərdə yəqin düzdür, amma onun length-i var. Aydın də? Mm -hmm. Sonra stringlərim var, üzərində başqa əməliyyatlar var. Stringin lensindən stringin ölçüsü arasında fərq var. String ön ölçüsü 10 ölçülüdüsə, yəni bu 0-dan başlayıb sayılırsa, burada indi 11-dən də ver. Əslində burada 10 dənə simvol var. Bax 1 2 3 4 5 6 7 8 9 10 11. E baxaq bir dəqiqə. Aha, 0-dan başla. 0 1 2 3 4 5 6 7 8 9 10. Görürsən, 10 dən indeksi var. 11 dən isə ölçüsü var, düzdür mə? Nəyə görə? Çünki sayma əməliyyatı proqramlaşdırmasında indeksləmə əməliyyatı 0-dan, sayma əməliyyatı 1-dən başlayır. Aydındır? Ona görə bizə məsələn mən axırıncı elementə çatmaq istəsəm, yəni bu salam dünyanın ağacı var ya, axırıncı məsələ nida qoysam bura, buna çatmaq istəsəm mən bura string 11 yazmamalıyam də, əgər düzdürümü? String 11 less sub 1 yazmaq olar. Özdə axırıncısını götürdü. Ona görə burda belə elə 11 yazılır. 1 12-dir. Hə. Mən məsələn başqa proqramlaşdırma dilində C++-dan gəldiyim kimi deyəndə, aha, artıq bir şey əlaqənməyə olur məsələn. Burada da elə bir şey olur. Məsələn, burada stringlər massiv kimi görsənə də, bu massivin indekslərinə nə tərs çatırıq, burada stringlərə də elə çata bilərik. Yəni bunda mən ə, sağlam dünya nida, nidadan sonra da bir anda S hərfi əlavə edə bilərəm. Məsələn, axırıncı indeks + S hərfi ə string-in üzərinə nəsə əlavə etmək istəyirsən də, düzdürmü? Bəli, bəli. Konkatelə bir indekslə də əməliyyat edirəm. 11-ci indeks bərabərdir məsələn S-ə. Elə, şey elə bir şey. Bir də nə e, belə bir şey eləyək. Tak, e, bunu gə birinci bunu göstərək, sonuncu elementinə çatma bildim. İndi onu sənə deyəcəm. Yoxlayacağıq onu. str.lens -1. Bu nə deməkdir? Stringin sonuncu elementinə çatmaq üçündür. Bu nə deməkdir? Lənsi 12-dir, amma mən 11-ci elementə çatmalıyam. Düzdürmü? Çünki Nida 11-ci indeksi. Aydındır. İndi sənin verdiyin suala gələcəyəm. Sən verdiyin sual budur da, düzdürmü? String str-imicə yazım. console.log str, str str. Düzdürmü? Düzdür, düzdürmü? Aha, tamam. Burada belə yazdıq. İndi bir dənə də bura yazıram str str.ə bir dənə belə bir şey yazaq. Və <coughs> str içində str length uzunluğu bərabər məsələn s hərfinə. Siz məsəl üçün 10-dan sonra sıfır element sil və ora bunu əlavə elə salam. Görək elə. üzr istəyirəm, cafirim. Yox. Bizdə. Mən bir şey sualım var idi ona görə. Bir dəqiqə. Eee, cərəyana bu dedin ki, əlavə eləməyib də massivin içərisinə nə səlavə eləməkdən söhbət gedir. Ey massiv nədir? Bunun içərisinə nə səlavə eləməkdən söhbət gedir də, düzdür? Stringin içərisinə nə səlavə etməkdən söhbət gedirdi. Baxaq görək yəni bu So, bir dəqiqə. 3-cü element yazaq bura. Yəni tə, dəqiqə. Məyə qoydum, alınmadı. Mhm. Bir dəqiqə səbir elə. <coughs> Cəb eləyək. 3-cü elementdən sonranı. Burada əslində birbaşa o dediyin sual qarşıma çıxmayıb, ancaq ə, belə bir şey eləyim. Tak. Hə, tamam. Bun əslində belə eləməyələr. Bu bu nəyidir? Bu verilən elementdən sonra bu metodu özümüzdə yaza bilərik əslində. Belə bir metod özümüzdə yaza bilərik. İndi deyəcəm necə. Bəlkə də hazır var, onu bilmirəm. Yəni qarşıma çıxmayıb. Daha doğrusu ehtiyacım olmayıb bu günə qədər stringlər üzərində stringin arasına nəsə əlavə etməkdə hazır funksiyası bəlkə də ola bilər. Hazır funksiyası mövcuddur. Amma mən məsəl üçün bunu yazsam necə yazaram? Özüm bir ədəd funksiya təyin edib də yaza bilərəm bunu. Və yax da digə bir dən baxaq görək elə bu str-in içərisində nə var вообще hans propertylər var. Bu str-i belə verdi elə. Hə? Bir dəqiqə. string st. Çünki bu string obyektinin içərisindən gəlir də, düzdürmü? Görək bunun içərisində nə sə varımı? Yox. Mhm. Bir də igən. Keçə videonu bağlayaq, bir dənə axtaraq tapa bilməsək, şey edərik, özümüz yazmağa çalışarıq onu açıq elə eləyə -el -el həm də ki dərslikdə qalsın da bu. Sən deyirsən ki, massivin içərisin elementi və bu formada əlavə elədikcə massivin elementi ölçüsü atsın və massivə də element əlavə eləyə, düzdürmü? Bunu sən hə. bu formada əlavə etməklə yanaşı, sən onu nəyisən? Kars massividir də, düzdürmü? Nöqtə. Hı. Məsələn push yazaram, push yazaram. Bunun içərisinə və belə bir şey vuraram da, gə birdən vergüldən vuraq. Tutaq ki, nə idi? BMV, tutaq ki, vergül məsələn nisan okey görə yərarədim. Hə okey. Bu bir ən sadə üsuludur. Hə, üsulu hə ən ən sadə üsuludur. Massivin içərisinə nəsə əlavə etmək. Limit yəni sən sən bunu indi səndə elə elə eləmək olurdu. Və stringlərdə olur indi yəni desən ki, eyni əməliyyatı stringlərdə etmək olar mı? Bəli, gəb eləncilik elə. Bizdə stringlərimizdən bunlara əlaqəxəyə Əgər hər hansı hazır funksiya olmasa belə, zaten bu funksiyanı biz özümüz qura bilərik. Bəli, mümkündür. Gəl eləncəliyək. Bunun hələ bunu onda silirəm. String. Stringimi verdim öz ekrana salam dünya, düzdürmü? Burada Əli. da yazaram. str.concat. məsəl üçün salam məsələn Bakı. Düzdür, mə? Java-nı və ekrana, indi STR-i də çıxardaq, STR. Aha, burada da yazıram ki, STR bərabərdir STR bərabərdir bu formada. Artıq bu daha salam Bakı mətnini ekrana çıxartmış oldum. Gördün? Bunla bunu birləşdirdim mənim sətdim STR-in özünə. Bunu bu formada yaza bilərəm. Ya da ki belə yazaram. Ən sadə yolu budur. STR plus bərabərdir Salam, tamam, şəki. Bakayım. Bu formada da yaza bilərəm. Yəni o dediyin sualın cavabı budur. Mən elə bildim ki, sən desən ki, sən desən, görəsən, çıxartdı. Yəni sən istədiyin cavabı sual, sualın cavabını aldı. Mən elə bildim ki, sən deyirsən ki, belə bir şey istəyirəm. Salam sözündən sonra bu m var ha. Məsələn, istəyirəm ki, 3-cü elementdən sonra bir dənə salam mətnini yazın bura, sonra çıxardım digər mətnini də, bildin necə. Və Təzə mətnim olsun ki, yəni üstə gələsin 3 plus. Yəni bax belə də, belə deyək. Salam dünya deyil bizdə. Salam dünya, Tabi. düzdürmü? Bu formadadır də. Düzdür? Bu formadadır stringimiz. Mən elə bilmirəm sən desən ki, bunun içərisinə nəsə salaq, məsələn, M-dən sonra bir dənə yazılsın bura ki, tutaq ki də "hay" sözü. Mən elə bilm bunu desəm, bunun hazır metodunu bilmədiyim üçün dedim ki, axtaraq. Amma hazır metodunu bilməsək belə bunu özümüz yaza bilərik. Nədir? Məsələn, bizdə subester var, düzdürmü? Substring var. Bunun vasitəsilə tapacağıq ki, 3-cü elementə qədər olanı hissəni kəs. Sonra split ilə gəlirik ki, 3-dən sonranı kəs, ortasına bunu sal, bu üçlüyünü birləşdir, ver mənə. Bunu da deyə bilərik də. 3 dənə arqument ödəyəcək. Başlanğıc nöqtəsi, silinəcək elementlər birləşəcək nöqtə. Düzdür, deyilmi? Düz. Yəni bunu bu formada da eləmək olar. E, yəni kəs, orta elementi yerləşdir, birləşdir. Düzdür, deyilmi? Bəli, belə hissəsək o, o metodda yaza bilər. Amma sənin sualımın cavabı ya concat-la yazarsan bunu, mənim səhərdsən ya da ki str+1. Ha, hə, PHP-də bu kimi funksiyalar işləmir də, məsələn, plus stringlər arasında plus yazanda düzdür, birləşdir nöqtədə də birləşdirmə əməliyyatı. Bir vur bəl, nöqtə bəl. yazırsan və yaxud da PHP-də bəzi şeylər var ki, JavaScript-də edilən qədər rahat deyil də bu əməliyyatlar adında. O, çünki ora funksiya tavanlıdır. Burası isə obyekt tavanlıdır. Ona görə, yəni o biri ordakı elementlər məsələn funksiyanın içərisinə arqument göndərməklə işləyir. Burda isə funksiyanı metod olaraq çağırırsan. Məsələn, string üzərində əməliyyat yazmaq istəsən, string.len yazırsan. Amma orada PCB-də yazsan ki, count. Nöqtə, e, hələ, count içərisində hələ, nə? Yəni o funksiya tavanlı gedir də. Bu isə metod tavanlıdır. Ona görə. Özə halda hər şeyin öz funksiyası var. Massivin funksiyası başqa duzunluq qaytaran hə? Bəli. Ola bilsin ki, JavaScript-də mənim qarşıma çıxmayıb, yəni ehtiyacım olmayıb, deyə, ə, çağırma, ə, işlətməmişəm. Ola bilsin ki, JavaScript-də bəzi şeylər, bəli, ə, hazır olaraq var, PHP-də yoxdur. Ola bilsin PHP-də bəzi şeylər hazır var, JavaScript-də yoxdur. Amma bu o demək deyil ki, o iş etməyə olmur. Olmadığı halda zətn hər şey hazır olsaydı bizə nə ehtiyac var? Olmadığı halda biz özümüz nə edəcəyik? O elementləri yazıb hazırlıq verəcəyik. Aydındır? Bəli. Yəni bizim işimiz zətn odur. Okay. <laughs> tamam, sualın cavabını aldınsa məncə keçək davam eləyə. Okay, davam edirik. Stringlər edir. üzərindəki əməliyyatları demək olar ki, elə 1 nömrəsinin sualının daxilində çözdük. Bəzi şeyləri deyə, məsələn, stringlərin hazır metodları var. Elə ölçülərindən yola çıxmışkən gedək yazaq bura. console.log, məsələn yazıram str.length. Okay. 12. Deməli 12 dən elementdən ibarət olduğumuzu göstərir, düzdürmü? İndi mən Bə bura ün əvvəlinə, sonuna başlayıram başlıqlar əlavə etməyə. Bu başlıqları əvvəldən və Bə sondan ki. silmək istəsəm, mən nə edirəm? Yazıram str.trim. Buninki soldan və sağdan olan başlıqları silir aydındır. Amma bax, elə bax bu yaxşı çıxdı. 18 olaraq hələ də qalıb, düzdürmü? Mən burada bu əslində trim bud, bu trim var ha, bax. Trim özü mənə bir dənə string qaytarır. Yəni stringin içərisini boşaldır, mənə boşalmış stringi qaytarır. Mən onun üçün deməli nə edəməliyəm? STR bərabərdir məndimi satma əməliyyatı aparmalıyam. Artıq nə oldu? 12-yə düşdü. Görürsən? Bəli, mə. Biri bu. Sonra ikincisi var. Mə... STR. Nöqtə ə var sab ester. Biz slab funksiyası ilə yarada bilərik onları. Bütün metodları yarada bilərik və həqiqətən bir dənə klass yaradarsan, içərisinə yığarsan lazım olan şeyləri. Bildin? Bəli, bəli. Birincidən, məsəl üçün sonra 2 dənə elementi ver tutaq ki. Bax, aha, burada ester verəy ekranə. Esterin özünü verəy ekrana can. Pa, <coughs> salam dünya. Ee, bir dəqiqə. <coughs> hə, bunu da yazıraq. STR bərabər STR bərabər Dəqiqə, dəqiqə. Regular expression da var ha, bu. Təbii ki, var. 12, hə, bu 12-ləri <coughs> burdan necə onu da vəyləncəliyə şəbu trimlədi. Mənimisə dey bura, burdan da bir dənə str yazırıq. str = indi çıxacaq. Trim bilsən, bayaqlar bura vağında boşluqlar var idi deyə. Mən əslində bayaq da nəticə qaytarırdı. Ya orada boşluq çıxdı deyə. Orada bir da ilə nəticə ilə qaytarırdı. Prostu e, yox, nəticə olaraq bax burada da cavab qaytarır. Prost orada boşluq qaytarır. Səbəb nədir? Bunun sonunda və əvvəlində boşluq var axı, bildin? Elə belə bir sıfırın birinci elementdən sonra ikincisini qaytarır. Amma mən ona görə trimlədim, mənimsətdim, ucu oldu AL. Bu da nə deməkdir? Bax, əslində mənim funksiyam indi oldu. Bax, stringin burada hansı formada oldu? Bax, gəl ya bura yazaq. console.log str. Mən birinci trim elədim, aldım salam dünya, düzdürmü? Sonra Hı -hı. dedim nədir? Burada dedim ki, birinci elementdən sonra, yəni 01 Bir özüdə daxil olmaq şərti ilə deyirəm ki, birinci indekstdən başlayaraq, yəni birinci indeks nədir? A-dır. Yəni bir də ora daxildir. İki dənə elementi ekrana qaytar. Buna nədir? A, B, ikinci nədir? L-dir, düzdürmü? A və L-i aldı. Yəni bax bu nədir? Birinci elementdə daxil olmaqla iki dənə elementi götürdü. Məmlisə testerin özünə. Ayda da Bəli, bəli. Bu da nə elədi mən? Bu da mənə nə nəticə oldu? Nə verdi? Bu da mənə verdi ki, mən artıq stringimin içəsindən çıxarışlar eləyə bilərəm. Aydandır. Mhm. Sonra nə edirəm? Bu birinci elementdən sonra ikinci iki dənə elementin qaytarılması idi də substr, düzdürmü? Bir də var ki, str ıı, substring, yəni str. substring. Substring nə işə yarayır? Məncə yəni Yox. Mən mə, onu hər kəs deyir eyni, tam eyni deyil. Bax, birinci elementdən sonra bura 3 yazıram. Bax. Yox. Mənim sətəm, mənim sətməyim yəndə unutdum. STR bərabərdir 3 okay. qaytarıram. Bax, bu nə eləyir? Bu deyir ki, birinci elementdən sonra bax bunu sabest yer 3 yazsam, gəbələyə. Elə bax, bunu sabest yer 3 yazsam, görək bu nə verəcək bizə. Bax, bura bax. Bu a l a verir. Düzdürmü? Amma bu nə eləyir? Bu nə eləyir? Bu birisi isə birinci elementdən 3-cü indeksə qədər olanı verir. Görürsən? a l verir. Görürsən? Birinci elementdən 3-cü indeksə qədər. Onda 0-dan başlayır. Yox, yox, bax. Biri indekslər arasında keçid eləyir. Bax, arasındakı fərqə bax. Bax, sat ster birinci elementdən sonrakı 3 dənəni alır. Birinci element aradı. 1-ci indeks e. arıdır. Bax bura da s yox. O 0-cı indeksi. 1-ci indeks buradır. A-dır, düzdürmü? A-dan Hı -hı. sonra 2 dənə aldı da də bu. E, daha doğrusu 3 dənə aldı. Yəni e, A L A, düzdürmü? Gördün? Görəsən? Ola bilmək mə? Təbii ki də 3 3 dənə daxil söhbəti deyil burda. Burda 1-ci elementdən sonra 3 dənə indeks alır. Bu birisi isə 1-dən 3-cüyə qədər alır. 1-ci elementdən sonra adsa onda a niyə götürürdə alan. 1-ci elementi də hə sən sonuncusun, deyəsən bu 1-ci element də daxil olmaq şərtiylə də təbii ki, bax. 1-ci indirsək sala çıxacaq. 0-ı evet, təbii, təbii ki də 0 yazsan təbii ki 0-ın özünü də götürəcək də. Başa düşdün? Geynə lap bunu 1 eləməyə. Hər ikisini 0 eləyək, tamam. Bax. Bu 0 yazanda bu şey olur da bayaqca ardıcıllığı göstərə bilmirik çünki üç dənəsi sıfırdan başlayanda şey gedir. Yəni sürüşməni görə bilmirik də. Bize elə gəlir ki, eynidir, bax. 0 yazanda bizə elə gəlir ki, eynidir çünki hər ikisi bənzər reaksiya verir. Amma əslində işin sirri bax burdadır. İşin sirri burdadır ki, 1 yazanda bax bu bir sabester var, e. sabester, bax komment olaraq yazıram. Bax sabester nədir? 1-ci indekstdən sonra 3 element. Ha, bu bunu deyir. Aydındır? 1-ci elementdən sonra sayır 1 dənə, 2 dənə, 3 dənə element. Çəkdi verdi sənə, düzdürmü? Buna gəlir. Bu nə edir? Bu deyir ki, 1-ci indekstdən 3-cü indekssə qədər. Ha, 3-cü demə oldu 0 1 2 3. Burda da 1-ci indeksdən 3-cü indeksə qədər. Ba 0 hmm. 1 2 3. Gördün? Ba 0 1. Ba 1-ci indeksi çıxartdı, düzdürmü? Ba 0 1. 1-i götürdü, düzdürmü? Eee 0 1 elementini çıxartdı. Bu belədir. İndekslər arası gəzintidir. Yəni 0-dan, yəni 1-dən 3-ə qədər gəzintidir. Bu isə nə varır? Bu isə Bu isə bir indekstdən sonrakı say qədər verir. Yəni bu birinci indekslə 3-cü indeks arasında gəzir. Bu isə nə eləyir? İndekslər arasındakı sayı verir. Yəni Bəs mən yani, orada 2 2 parametr yox, bir parametrə dırsam nə olar? Harda? Qabeste yerdə. Birincidə? İkinci indeksdən başda sona, kim sona, kim işte? yani Son sona kimi götürür. Məsələn, burda. Aha. Burda ikinci sona kimi götürəcək də. Yəni bu da heç nə ikinci arqumenti vermirsən, bu ikincidən sona kimi götürür. Eyni şey digəri üçün də keçərlidir. Eyni şey gəbularla da kommenta, eyni şey digəri üçün də keçərlidir bu. Gəl. Birinci indeksən başlayıb sona kimi götürür. Yəni ikinci arqumenti verməyəndə o zətn JavaScriptin default parametri olaraq onu götürür. Просто arasındakı fərq biləsən nədir? Bu indeksdən sonrakı say qədər bə də də element verir. Hı. Bu isə iki indeks arasında gəzintə eləyir. Bəli, bəli, başa düşdüm. Aydındır. Yəni Aydın. arasındakı fərq budur. Tamam. Sonra başqa nə var? Başqa massivi tərstdən düzmək var. Bu massiv deyəndə daha dəqiq desə ərrayı tərstdən düzmək var. Məsələn, atıram bura. I -ı, əstrir, stringi tərstdən düz. Bəli. Stringi tərstdən reverse eləyirəm mən. Bəli. Reverse eləyir, hə, bəl, eləyir gedir. Bunlarla bağlı kommentə. Ester nöqtə reverse yox. Reverse CSS-dən yatmalı. Necə? CSS flexdə yazılır. Replace, replace. Ha, replace əvəz etmək. Mən, aha. E r üzr istəyirəm. Replace əlavə eləmədi. Reverse tərstdən düzməyidi. Mən başım biraz qarışdı. Reverse, pa, reverse. Reverse, daha doğrusu, burada reverse massivlərdə də, burada işləmir. Reverse yoxdur burada. Hı -hı. Burada replace var. Əvəz etmək. Aha. Ardadan qaytarıq. Reflex. Reflex nə eləyir? Bax, deyirəm ki, mənim massivimdəki S hərfinə, bax, S hərfinə əvəz elə böyüyəsinə. Böyüyəsinə əvəz elə. Görə? Aha, tamam. Burda mənimsətməni unutdum. STR bərabər bax, burada bir çox əməliyyatlara aparanda görürsən, hər şeylə edirik də, belədir. Yəni ım, ə mənim sıtma əməliyyatından eləyir. Çünki bu bizə verilən nəticəni qaytarır. Bunu mən əgər stringin qiymətini dəyişməsini istəyirəmsə stringi dəyişəndə mənim sıtmalıyam. Aydındır? Bəli, bə. Tamam. Refleks fun metodu budur. Təkcə S hərfindən söhbət getmir. Burada məsələn L hərfi var, kiçik L hərfinin. L hərfinin məsələn B ilə dəvəz eləyə bilərəm. Bura bax. Gördün? Yəni burada verilən simvolu, məsələn L A var, L A-nın yerinə təkcə B qoya bilərəm. Gördün? Yəni verilən bir şablonu digər bir şablondan dəyişə bilərəm. Aydındır? Mhm. Mm Və ya hələ boşluq var, tutaq ki, burada boşluğun əvəzinə tutaq ki, alt xətt qoya bilərəm. Gördün? Bunu tək dırnaqla da vermək olar, yəni sən elə bilmək şeydir. Bunu tək dırnaqla da vermək olar. Aydındır? Mhm. Mm tamam. İndi sonra burada başqa replace-dan başqa nə var? Replace-dan başqa var. Aha, böyük hərfləri kiçiltmək, kiçik hərfləri böyütmək, məsələ, Svaroda çox maraqlı məsələdir. Deməli, str. nokta, deməli, mən istəyirəm ki, indi nəyin? Stringdəki kiçik hərfləri böyük hərflən əvəz edimdə to upper case ə lokallanıb. Ha, STL bərabər. Görəsən, kiçik hərfləri böylərlən əvəz elədik. Burada bir dənə deyəsən səhv xəta var ki, i hərfi var, ö hərfi. Latin hərfində səhv eləmirəmsə xəta eləyir. Mən bunu Python-da görmüşdüm. Burada bilmirəm verir yoxsa hə, görəsən, ü var ya ü. Hı -hı. Daha doğrusu i. İni səhv eləmirəmsə, böyüyünə əvəz eləmir. Görürsən? Gördün nə? Bu da ı ilə, yəni ingilis əlifbasında referans alır. Bunu biz qarşısına keçmək üçün funksiya yaza bilərik ki, əgər burada ı i-dirsə, bunu yoxla dili Azərbaycan əlifbasıdsa e ilə -nə əvəz elə. Yəni bunu düzəldə bilərik də məncə. Çətin olmaz ki. Çətin olarsa gələn dərsimizə tapşırıq kimi qoyaq bunu. Yox, heç ki çətin deyil. Necə? Donq sə bir dən argument qəbul eləyəcək. Həmin argumentdə eləsən, gə belə elə. İ hərfinı görsən ıdır. Sonra bizdə başqa bir dən də hərf var idi. Bu bizə problem çıxardırdı. Elə ı, ı, ğ, ğ məncə problem çıxardı. Yox, o yoxdur məncə. Bir dən özü ğ problem çıxartdı. Bir dən ıdır. Gə belə elə. İ hərfinı, yəni i hərfi daha doğrusu. Ba böy bu deməli to upper case var. Bu i hərfinı böyüdə bilmir. Yəni ı kimi böyüdür. Görürsən? Bu hadifənin i kimi böyüdür. Sənin bir, Sən bir tapşırığın bu olsun ki, gəbən bunu qeyd edim, tasklara yazaram. Bir tapşırığın budur ki, deməli kiçik i ni böyük i ilə əvəz edən bir metod düzəldirsən. Sonra Üzr istəyirəm. Ya yeah on nəzərə al da bəylə bəs dil keçdi axı biz. Deməli ingilis hərflə başından gələndə sən bunu i-yə çevirəcəksən. Adam əgər ingilis hərfi istədirsə, Azərbaycan hərfi istədinsə sən onu i-yə çevirəcəksən. Yəni kiçikləri, böyükləri də tam tərsində. Böyüklərdə, ı-larda problem verir. İndi deyəcəm. Bax bu kiçiltmək üçündür, düzdürmü? Kiçikləri böyüttü, düzdür? İndi bir də bunun var, bir də bunun var. Bax bu formada STR = STR to lower case lower case nə edir? lower case də console.log bu da nə edir? str str-də verilənləri kiçildir. Görürsən? Gördün bunu? Fikir verdin? Bax, indi mən burada böyük ü hərfi yazsam, əgər bir yerə böyük ü hərfi və Azərbaycan əlifbasına keçib böyük ü hərfi yazsam, nə edir? Bəli, bu, bunu ü verməlidir. Normalda, düzdürmü? ə əsasən şeydir yazacam. Dust onunla şeylə niyə yazım ki? JavaScript-in browser-in dil şeylədir. İndi o mənə lazımdır ki, bunu şey elə. İndi o sən nə edirsən indi? Ki funksiya yaza bilərəm. Hə? Sən ancaq istədiyin söz. Mən söz demirəm ki, mən mən misal üçün onu verdim də. Yəni indi ola bilsin ki, sən şey eləyəsən, yəni özün tapasan. Bax, böyük İ-ni də, bax böy yanını da. D-dan da. sonrakı hərfi də bax böyük İ-ni kiçik i-yə çevirdi. Gördün? kiçik i-də bax burdakı kiçik i-də böyük i-yə çevirdi. Gördün? Bunları balanslaşdıran. Yəni əgər ora mən böyük i yazmışamsa, onu kiçik i-yə çevirə bilsin. Böyük i yazmışamsa da, o kiçik i yazmışamsa da onu böyük i-yə çevirə bilsin. Aydındır? Bəli, bəli. Tamam. Problem yoxdur ki? Xeyr, xeyr. Hə, indi onda başlayaq, davam edəyək. Görək bunun başqa nələri var? Başqa nə var burda? Deməli, refleksi dedi, böyütmək, kiçiltmək dedi. Bir də verilən elementi elementi axtarış var verilən element içərisində məsələn mən stringin içərisində bir stringin olub olmadığını yoxlamağı istəyirəm bu regular expressionlar mövzusuna gedib sıxıram amma başlanğıcın indi verirəm çünki lazım olacaq strin içərisində mən bir ədəd s təyin eləyirəm məsələn bunu yazıram ki salam okey Salam yazıram mən bura və deyirəm ki, indi bu stringlərin, bu stringin içərisində salamın olub-olmadığını yoxlayım. Necə yoxlayacaqsan? Deyə bilərsənmi? Simvol axtarmaq asandır. Fora salırsan, axtarırsan. Bunu necə yoxlayacaqsın? Stringlərin içində salam varmı? Hə, bən. Onu desən, onu şey demək olur. Stringin funksiyası var. Nə də funksiyası var. Funksionadı bu. Əslində o stringin funksiyası deyil, o regular expression-ın funksiyasıdır deməli yazıram console.log bax str.match s bu nə qaytarır məni verilən element verilən element biliram biliram əgər orada yoxdursa yani verilən ə, stru, yəni axtardığım ə, şablon bunun içərisində yoxdursa null cavabı qaytarır Əhər yox, varsa sala im, im yazmışam da düzdür mə? Bura bir dənə eyni qoyuram, eyni qoyuram. Bax, verilən elementi orada varsa isə o mənə qaytarır nəyi? Verilən elementin obyekt formatını. Görürsən? 0-cı element bu, görürsən? və birinci elementin inputun özü, yəni da, yoxladığım elementin özü, yəni belə deyim də, obyekt olaraq mənə həmin element haqqında məlumat qaytarır. Yəni nəyə axtardın, harda axtardın? Yəni bu varsa orada, həmin elementin özünü qaytarır, yəni məlumatını qaytarır. Yoxdursa null qaytarır. Aydındır? Bəli. Bildin? Hıh. -hı. Tamam. Deməli, e, match əslində regular expression-ındır. Regular expressionlar mövzusunda buna biz bir də toxunacağıq bu match metoduna. Aydındır? prosto burada indi işimizə yarayır diyə onu ə, indidən deyirəm ki ə, belə deyək də ola bilsin ki gələcəkdə tapşırıq verəyəm onun içərisində istifadə eləyəsən. Sonra növbəti elementlərim var mənim. Deməli massivin ən çox istifadə olunanlarından var. Ha, hə, elementin string olub olmadığını yoxlamaq. Bax console.log ba is null. E üzr istəyirəm is null. Nə, null olub-olmadığını yoxlamaq başqadır. Bir də null olmadığını yoxlamaq. Gəl yazıram bura. S str. Bu nə edir? Bunun indi xüsusiyyətlərinə keçəm. Mən... Əgər verilən ifadə stringdirsə, true. Qalan bütün hallarda mənə false qaytarır. Bax, yazıram bura. Gəl bunu S üzərindən göstərək, str üzərindən göstərməyə. S-i çünki str üzərində yuxarıda başqa əməliyyatlar aparmışam. Bax, verirəm bura birinci obyekt. Bax, obyekt bax obyekt özü də əslində string tipinə daxil olduğu üçün hə okeydir hə, elə isədir yəni bunu sı qaytara bilər mənə String yox, tədavülsə obyekt tipinə, element tipinə daxil olduğu üçün, çünki obyektlər əslində törəmə tipdir də. Yəni bunun kökünü axtarıb gedirsən, yenə də sıxır stringlərə. Çünki massivin içərisində hər bir string element özü string olaraq saxlandığına görə, bu gedib kökü stringlərə çıxır. Yəni oxşar tipdir. Am məsələn bə 1, 2 qaytarıram. Yəni əsas tiplər var də bizdə. String, integer, fall, şey, boolean aydındır? Bu tiplərdə məsələn turu true olduğu halda belə, yəni bu mənə false qaytarır. Yəni string-dən fərqli əsas ana tipləri bura ötürsəm, bu avtomatik mənə nə qaytaracaq? Belə deyə false cavabını qaytaracaq. Aydındır? Bəli, tamam. Bəs bunu biləmi belə elə new obyekt yaradaq. New obyekt görək nəyə? New obyekt özü də true qaytarır. Çünki bu axırda bir count-a yığılır. Count-un içərisində string olaraq saxlanılırdı. Ona görə də Yəni onda bu da obyektin yanı yəni kökü gedib dirənir, yəni stringlərə. Aydındır? Mən çünki JavaScript-də obyekt anlayışı olmadığına görə bu funksional olaraq çevrilir. Funksional olaraq çevriləndə bu hardasa string olaraq saxlanılır. Sonra oradan oxunur, propertyləri bizə göstərilir bir-bir. Belənin -bir. ona yara bu şeydir. Bizə string cavabını qaytarırdı. Yəni stringdə true qaytarır. Ayda bir şeyin rəqəm olub olmadığını yox deyə bilərəm bundan. Təbii ki, bir şeyin rəqəm olub olmadığını yoxlamaq üçün məncə burada is number deyən bir şey var. Eee, console.log is number. Yo, online isən ki rəqəm olub olmadığını yoxlamaq, bax bu daha baş. Number-ın içərisinə ataram, məsəl üçün s Bağ, bu mənə çox güman ki, va nan qaytaracaq. Amma bu rəqəm olarsa, bunun içərisindəki rəqəm olarsa, bu mənə qaytaracaq e, bir cavabını, yəni rəqəmin özünü. Əgər nandan fərqlidirsə, yəni bu da bax, mən bura bax belə bir şey qoyuram, bax yazıram. E, bir metod yaz. Tutaq ki, yoxlamaq istəyirəm bu rəqəmdə yoxsa yox, yo. Yox, Rəqəmdirsə yəni mənə bunu. Yox, is nan gətən onu yoxlayırıq məncə. Is nan yo. On Is nan tərstdən qaydır da. Bu sənə boolean da false qaytaracaq. Is nandan onu tuta bilməsin. Məsələn desən ki, bilirəm və yoxlayarsan ki, əgər bu true değlsə, e, yəni e, bu seydi də, e, nə rəqəm idi deməli. Yəni deyisdə fals, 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 fals rəqəm idi, amma bu iş o arasında bu boolean-da da e, yəni e, fals-ı da qaytarır axı. Yəni boolean tiplərdə belə fals qaytarır. Massiv tiplərdə belə, yəni ana tipdir axı. Massiv tiplərdə belə yenə fals qaytarır. Ha düz. Aydındır. Ona görə ona görə. Mən nə edirəm? Biz yaza bilərik özümüzdə. Funksiya nə edirsən? Bu da ha is number Number özü, number metodu nə işə yarayır? Şey bax, abunə oluram, kommentə. Sevilir, hə. Anladınız? Numberı bax növ növ number deyirəm. Deyirəm ki, əgər bu çevrildirsə, bax ternary yazdım. Yəni if də yazmıram, də if bunun içərisində budusa turur. Bəli, bəli, bir sətrdə. Hə, minnə bir sətrdə. Ternary yazıram, rəqəm else halda isə rəqəm deyil. Cəbəxə, bax, rəqəm, rəqəm deyil. İndi gəl onun içərisinə bir dənə 1 göndərək. Bu mənə artıq rəqəm cavabını qaytaracaq. Yəni number zaten bu işi görür də. Bizim yani bu iş işi siematmatik iş false-a getdi. Non avtomatik burda. Hə burda sən deyirsən, indi nan nə oldu? Bundanın gə cavabını demirəm. Orda number es görə, çevirici converter. Orda number, number deyilən bir şey, orda nan-dan istifadə eləməmişik. Hə mən elə ora gəlirdim də, dinlə məni. On cavab əsində nandır, düzdürmü? Yəni sən desən ki, edin. bunun əslində cavabı nan-dır və bunu false olaraq qəbul elədi, düzdürmü? Bir dəqiqə, amma indi onu sən izah eləyəcəktim də. Dedim, burda əslində sən kəsdin. Bax, bura bir dənə e, s verək, cibdən s verək, artıq çev nan. Bax, yadında saxla, JavaScript-də, nəinki JavaScript-də proqramlaşdırmanın hər yerində true və false anlayışı var ha. Bu, hüquman 1 sıfır demək olması demək deyil ki, true əslində salam sözü özü də turudur. Bax Funksiyanın dəyərinin olması belədir də turudu. Yəni o, o neqativ hallar var, e? true və false, təkcə 1 0 hə yox kimi başa düşməsən bunu. True və false sən pozitiv və neqativ hal olaraq qəbul elə. Yəni bir funksiya icra olunursa o true deməkdir. Yəni düzgün deməkdir. Sadəcə biz izah olmaq üçün hə yox deyə izah eləyirik bunu izahatda. Amma bunun dərini bu budur. Dərini budur neqativ hal, pozitiv hal. Yəni bax is number NaN neqativ aldı da, düzdürmü? Biz bilirik, undefined neqativ aldı. NaN neqativ aldı. Null neqativ aldı, düzdürmü? Mhm. Negativ halların hər biri false ekvivalentdir. Bul cəbrində negatif halların hər biri false ekvivalentdir. Not neqativ aldı. Amma bir də var, pozitiv aldılar. Pozitiv aldılar hansıdır? Pozitiv aldılar bunlardır ki, e, məsəl üçün, e, dəyər var, salam pozitiv aldı. Çünki qiymət var da, düzdürmü? Necəsən? Pozitiv aldı. Qiymət var da, düzdürmü? Yəni bunlar və yax da funksiya icra olundu. Yəni return uyğun uğurla qaytdı da, düzdürmü? True qaytdı, false qaytmadı. Salam qaytardı. Funksiya uğurla icra olundu. Bu pozitiv aldı. Yəni turudur bu onun qiyməti. Aydındır? Yəni burdakı işin məntiqi bul cəbrini anlamaqdır ki, bul cəbrində neqativ və pozitiv hal var. Prosit biz onu hə, yox, 0 1 deyə işarə edirik. Yəni daha təzə başlayan adama neqativ və pozitivi izah etmək bir az çətindir də. Ona görə get-gedə, get-gedə görürsən ki, adi məsəl üçün yazırsan ki, bunun qiyməti 0 olduğu halda dayansın. Də demisən ki, 0-dan kiçik olduğu halda və ya hətta true olduğu halda. Bir dənə funksiyanı özün ötürürsən ora. Ər funksiya icra olunursa, deyirsən ki, hə, bu pozitiv aldı, if işləyir. Və yoxda while işləyir. Neqativ hala düşdüyü halda bir dənə else-i, else-i gəlir. Else-ində güya həmin əməliyyat icra olunur. Yəni bu cəbrin elementlərini isə təkcə şərt şey kimi başa düşmək ki, bu true, false, hə, yox kimi, 1, 0 kimi başa düşmək. Neqativ və pozitiv olaraq başa düş. Uğurlu, uğursuz. Aydın də? Bəli, bəli. İndi bax. Bu number funksiyası uğurlu mudur burada? Xeyr. Görsən pozitiv, neqativ al qaytardı da. Düzdümmü? Çünki bu normalda number funksiyası bizə rəqəm qaytarmalıdı amma rəqəm qaytarmadı. Bu da nə deməkdir? İşte, Pozitiv neqativ aldı da, düzdürmü? Yəni, yəni. Neqativ hal olduğuna görə if else o. çalışır orada. Düzdür yəni. mə? Bildim. Yəni ə, bunun şey bu tamam. Məncə burada aydın oldusa keçək digər bir əməliyyat yazmağa. Gə digər əməliyyatımız nə olsun? Digər əməliyyatımız da bu olsun ki, verilən massivin içərisində məsələn va yazmışam salam vergilə yazılmır. Necəsən? Hardasan? Və s. Bunu mən indi istəyirəm ki, söz-söz, söz-söz ayıram, seçirəm, şey massivə yığam və üzərində əməliyyat aparıram. İndi mənə bir şeyə gəlib ki, deyir ki, adamın sözlərinin içərisində, bax belə bir şey deyir. Deyir ki, mək gələn mesajların içərisində vulqar kəlmələrin, kobud sözlərin olub-olmadığını müəyyən edən bir funksiya, sənin tasklarında biri olsun vulgar kəlmələrin tutulması Özündən bir vulqar kəlmə təyin eləsən, tutaq ki də məsəl üçün, e, tutaq ki e, bir təhqir edici söz yazarsan 5-dən 10-a. Həmin o sözləri tutarsan sənin də proqramında. Aydandır. Regular expression keçəndə bunun haqqında bir də yazacaq. Aydandır da. Amma bu indi başlanacaq olsun. Mən istəyirəm ki, deyər ki, mesajın içərisində vulqar vurga, kəlmənin olub-olmadığını tutan bir proqram yaz. Mən bunun üçün nə edəməliyəm? Ya mesajın içini, mesajın içini söz-söz yoxlamalıyam da, bu söz, bu söz, bu söz, düzdürmü? Salamı hmm. bir yoxlamalıyam, necə səni bir yoxlamalıyam, harda səni bir yoxlamalıyam, düzdürmü? Bunun üçün mənə deyər ki, deyər bax belə bir şey yarad. Array, yəni var array. Bu array qısalıq, qısaldılış da, yəni sadəcə addır. Bildiyin necə bərabərdir s.split split və içərisinə də simvol veriram boşluğa görə bax indi console.log-ları silirəm burdan buranı da alıram kommentə sildim hələ qaldı bəs də buradan. İndi bir də array yazdıram konsola. console.log array. Bu arraydəki joinin tərsisidir. Görürsən mə? Massiv olaraq mənə verdi. Mhm. Və sordu nöqtə zəd olsaydı, indi məsələn yəni, indi açmada... indi səbr elə bir də deyəcəm. Massiv olaraq qaytardı. Mesajlaşmada bu tutaq ki nöqtələrə görə ayırmaq istəsən. Yox, bu dəqiqə tam olaraq mesajlarda tuta bilməsin. Alt xətt, alt xətt yazar amma regular expressionlarda biz indi onu tutacağıq. Regular expressionlar nədir? Proqramlaşdırma dilinin içindəki proqramlaşdırma dili. O böyük bir mövzudur regular expressionlar, regular ifadələr. Nöqtəyə görə ayırmaq istəsəm mən bura bir dənə nöqtə yazsam nöqtəyə görə ayıracağam. Aydındır? Bu bilirsən nədir? Bu join-lərin gördüyü işdir. Bax Array, düzdürmü? Bu stringi sökdü array yaratdı, düzdürmü? Hmm. Join nə edir? Massivlərin joinləri var. Joinlər nə edir? Yazır ki S bərabərdir array.join Array.join arasından nöqtə olacaq şəkildə birləşdir. Baxaq. Bir dəqiqə S-i vermək lazımdır. S ada verə bilərdim. Hə? Yəni o problem deyil ya. Baxa, bax. Elə bir split burdan massivə qayıdır. Yəni bax split stringdən massivə qayıdır. E, join isə massivdən stringə qayıdır. Aydındır? Yəni join və split bir-birinin inkarıdır. Okay? Bəli, bəli. İndi burdan sən çox şey edə bilərsən. Məsələn, bir mənim etiketlərim varsa, etiketləmələr var i Facebookda. DS ilə yazılır. Və eləvilsən hər bir etiket üçün ayrıca şey saxlanılır. Kolon var orada Facebook-da. Xeyr, DS qoy DS-lə ayrıcılar nə üçündür? Mən etiketlərimi tapmaq istəyirəmsə nə etməliyəm? Üşə burada bir dənə metod qrupları ki, DS-lərə görə açar sözləri ayır. Xala bu da səh DS-lərə görə açar sözdür. Aydındır? Mhm. Bilin? Üşə bunu eyni zamanda etiketlə DS-lərə görə etiketlə desələrdi, abı da bu formada etiketləyəcək. Görürsən? Aha, ayın. Yəni bu e, Facebookda da elə e, minlərlə gündə hashtag atılır. Hashtəqlər elə bilirsən, elə şeyə gəlir. Yəni e, necə gəldi qoyulur, yox. Hashtəqlərin odiyesləri var, /n var, məsəl üçün. Bax bu ayırıcı bulara nə deyirlər? E, Bunlar xüsusi dəyərləri var da, xüsusi dəyər yüklənlidir. Bax @ var məsələn. @ işarəsi user name-ləri əlavə etmək üçün də, yəni tanımaq üçündür. Görürsən? Məsələn deyir, əvəzi etiketlə, əlini etiketlə, vaqif etiketlə və ətikarəsi bu anda görsən tapır. Məqsəd o ayırıcı simvollardır da. Aydındır yoxsa elə Facebookda gündə minlərlə hashtag çıxır, Telegram, Twitterdə onların hər biri üçün bir kolon yığsan çox lazımınızsız bir şey olar ki. Aydındır? Tamam. İndi onda sənin evdəki işin biri olar, vulqar kəlmələrin tapılması. İkinci işin olacaq i-dən i kiçiyidən böyüyə keçmək. Əbəyi-dən e, kiçik i-yə keçmə. Aydandır da. Və burada da mən ingilis əlifbası ilə yazacağam, yoxsa Azərbaycan əlifbasından yazanda da fikir verməlisən. Mən ingilis əlifbası ilə yazıramsa kiçik i-dən böyük i-yə keçməlisən. Başa düşdün? Çünki ingilis əlifbasında böyük i yoxdur axı. Bildin? Amma Azərbaycan əlifbasında isə kiçik i yazıramsa, o yerdə böyük i-yə keçməlisən də, düzdürmü? İkisi i yazırsansa Azərbaycan əlifbasında da böyük i-yə keçməlisən. Dil necə? Okay, dil yəni, və bir də klaviatura klaviyatur, dilimi dəyişib yazmağa çalışacağam ha, ondan xəbərin olsun. Mm Hıh. -hmm. Yəni ikinci, bulqar kəlmələrinin tutulması özüncə bir dənə bulqar kəlmələr ərrayı taparsan, yazarsan vəm içərisinə yazarsan da it, pişik, at, məsəl üçün indi. Çox yaxşı. Bir dənə də tapdırıb İş birinci tapışırıq odur, ikincisi vulqar kəlmələri sözün içərisində tapılması. Aha, Mən bir. mesaj yazacağam sənə, a, mesaj yazacağam necə mesaj yazacağam. Bir də nə mesajlaşma strukturu qurursan. Bax. İkidən də el tapışır. Əslində vulqar kəlmələr mesajın içərisindəki şeydir. Mənə bir dənə çox sadə mesajlaşma yeri düzəltsən, elə bir yaz bir dən forum, dörd bucaq bir şey düzəldirsən, ha? onun içərisinə yazacaqsan ki, elə bir, belə deyəydə, s, şey, bir dəqiqə burada table olmalımdı məncə. Baş. Bir dənə belə bir şey, çox sadəcə rəngiz adı mənə lazımdır. Bura bir dənə qutu qoyacaqsan. Görürsən ekranı? Bəli, bəli. Burada bir dənə göndər düyməsi olacaq. Burada da bir dənə mesaj yazma yeri olacaq. Mesaj yazdıqca mesajlar gəlib düşəcək bura. Bax, bugünkü dərs tapşırığım budur. Mesaj yazdıqca mesajlar düşəcək ekrana və eyni zamanda, eyni zamanda bu mesajlar bura düşdükdən sonra mən əgər bura təqdir edici sözlər yazmışamsa Bu təkrədici sözləri əlavə eləyəcəksən bura. Sonra gələn dərsimizdə roja ismailikləri əlavə etməyə qoyarıq. Aydındır? Sə təkrədici söz olanda onu XX ilə əvəz eləyirsən. Silməzsən, XX ilə əvəz eləyirsən. Ulduz XX-sən. Hə, ulduz ulduzla ya XX ilə əvəz eləyirsən. Biri budur. Yəni vulqar mesajlaşma sistemi quraq. Orda vulqar kəlmə indi orada back-end-də olması nə ehtiyac yoxdur. Front-də işləsin hələ ki kifayətdir. Yəni statik olsun. Bildim. Hə soorasına növbətə əməliyyatımız olsun ki, deməli ı-nı i-yə, i-nı ı-yə keçitmə məsələsi amma klaviatura dili burada əhəmilidir. Bir də başqa tapşırıq olaraq da nədir tapşırığımız? Görəy eləm <coughs> idarəetmə sistemində idar yekunlaşdır. Ha, idarəetmə sistemində yekunlaşdır. İdarəetmə sistemində yekunlaşdır. Gələn dərslə biz gələn dərsimizdə də inşallah ə, mövzularımızı yavaş-yavaş yekunlaşdır. Ekmascript 6-ya keçəcəyik gələn dərsimizdə. Aydındır? Bəlkə şeyi nədir? Xəta incələməyə saxlayıram. Xəta incələməni onsuz da saxlayacağam. Çünki xəta incələməyi desəm mən gəlgə gə, Ekmascript 6-nın funksiyalarında deyim. Amma Aynen. belə böyük tapşırığım var ha sənin. X0lik analiz eləmək. Düzdür mə? X0lik analiz edib başa düşmək. İdarəetmə sistemini düzəltmək, idarəetmə sistemi mənim 100% istəyirəm səndən. OK, yaxşı olsun. İdarəetmə sistemi X02 analiz eləmək. Deməli, ı-nı i-yə, i-nı ı-yə keçirmək, amma ingilis əlifbasında təbii ki, ı yazmalıdır bu. Düzdür mə? İ yazıramsa ı-yə çevirməli də ingilis əlifbasında. Amma Azərbaycan əlifbasında bunu a-sə belə deyək də, i-yə çevirməlidir. Düz bildin? Yəni belə i-yə çevirməlidir. Ha, şeyde isə bir de ki vulgar kəlmələrini düz tutulmasa ama bunu mesajlaşmanın içərisində eləyəcəksin. Aydındır? Aydın. Belə. Sual var Hı. mı? Evet, sual yok. Hayır, evet, yok. Sual çıxsa da yenə de deyərsən. Oldu mu? Hı, yaxşı. Şimdi...